Karşı karşıya bizim efirimiz canlıdı. Artık Instagram'da da bu barədə məlumat verdim ki, çok maraqlı ve bütün valideynleri belə deyim, cəlb eləyəcək bir mövzudur. Dərsliklərin vəziyyəti. Dərsliklərlə bağlı çox belə deyim, negatif fikirlər var idi bir arada. Xoşa gəlməz məqamlar var idi. Elə bayağı araşdırma da aparanda gördük. Hətta millət vəkilləri də bu məsələ ilə bağlı fikir söyləmişdir. Amma bugün necədir vəziyyət? Bugün dərsliklərdən negatif hallar var mı? Kobud səhvlər var mı? Hər halda vəziyyətə bir qarşı-qarşıyanın baxış pəncərəsindən baxacağıq. Əlbəttə zəngləri gözləyəcəm. Canlıdır efirimiz. Əziz tamaşaçılar, əhli Azərbaycan. Nömrələri göstərin efirdə. Ülviyə xahiş edirəm. Problemlər varsa dərsliklərlə bağlı, xüsusən deyim, imtahan bitdi. Birinci belə deyim də qəbul imtahanının ilk belə deyim bölümü bitdi. Bir də növbəti bölüm olacaq inşallah və uşaqlarda belə bir fikir var idi ki, situasiyalarla bağlı ki, suallar düşmüşdü, çox çətin idi və onları biz dərs vəsaitində görmədik. Həmin o situasiyalarla bağlı. Niyə yox idi həmin situasiyalar? Düz dedim. Niyə yox idi və deməli çıxan uşaqların hamısı belə şok vəziyyətində çıxır ki, axı bunlar dərsliklərdə yoxdur, bunlar niyə sağlanıb bizə bax bu situasiyalarla bağlı və uşaqların çoxu da səhv etmirəmsə, indi ekspertlər söyləyəcək, həmin situasiyada belə deyim də axsamışdılar. Nəysə, mən çox danışmayacağım, telefon nömrələr açıqdır, canlı efirə hər kəs zəng eləyib suallarını verə bilər. Kamran Əsədov, dostumuz təhsil üzrə ekspert, xoş gəlmişsiniz, xoş gördük. Şərif Ağayar, Qanun Nəşriyyatının redaktoru. Şərif bəy, xoş gəlmişsiniz, xoş gördük. İlham Əhmədov, təhsil üzrə ekspert, dosent, xoş gəlmişsiniz. Mərcan Klinikasının nevroloqu Qalib Qasımov sponsorumuzdur və Qalib mən ilk reklama qədər bizdən əyləşəcək. Xoş gəlmişsiniz, xoş gördük. Azərbaycan Respublikası Təhsil İnstitutu yanında Tədris Resursları Mərkəzinin şöbə müdürü, filoloji üzrə fəlsəfə doktoru, əməkdar müəllim Əskər Quliyev. Əskər müəllim, xoş gəlmişsiniz. Elm və Təhsil Nazirliyi Botanika İnstitutunun laboratoriya müdürü, təbiət dərsliklərinin həm müəllifi, dosent, biologiya üzrə fəlsəfə doktoru Rəşad Səlimov. Rəşad müəllim, xoş gəlmişsiniz. Heydər Əliyev adına liseyin tarix müəllimi, tarix və Azərbaycan tarixi dərsliklərinin müəllifi Hafiz Cabbarov. Xoş gəlmişsiniz, xoş gördük. Çox, belə deyim, aktual məsələdir bu, indiki imtihanlar bitdi, Əskər müəllim. İmtihanlar bitdi, uşaqların ən çox, yəni gündəmdir deyə bunu deyirəm. Sualların bəzi hissəsi və daha çox bal verən, səhv etmirəm sizi, situasiyalardan bağlı idi ki, bu uşaqları narahat elədi ki, niyə bunları biz dərslikdə oxumamışıq? İndi repetitor yanına gedən uşaqlar ayrı məsələ, o başqa mövzudur, indi ona toxunacaq. Elə ondan başlayaq ki, dərslikdə olmayan məsələlər niyə, belə deyim də, buraxılış imtihanlarında, daha doğrusu qəbul imtihanlarında verilir uşaqlara? Bəli. Mikrofon, zəhmət olmasa qonaqlarımız mikrofonu unutmasınlar. Məsələ ilə bağlı geniş müzakirə getdi. Orada o məsələ orada da qaldırıldı. Ancaq məsələ burasındadır ki, orada söhbət situasiya deyəndə mətnlərdən söhbət. Mətnlərdən. Bəli, indi uşaqların mətnlərdən söhbət gedir. Sadəcə kurikulumda, standartda tanış olmayan mətndən söhbət gedir. İmtahana tanış olmayan mətn verilməli. Orada aydınlaşdırdı, Dövlət İmtihan Mərkəzinin səlahiyyətli nümayəndələri aydınlaşdırdı ki, söhbət ondan gedir ki, standartda tanış olmayan mətnlər verilməlidir. Onlar da məcburiyyət qarşısından qalıb tanış olmayan mətnlər veriblər. Geniş müzakirə oldu, axırı belə qərara gəlindi ki, yəni bundan sonra o mətnlər ki, veriləcək oraya, o mətnlər onsuz da ekspertizadan keçirilən mətnlərdir. Biz də təşrif elədik ki, o mətnlərin indi bu il dünya praktikasında var. Demək, istənilən mətnin şagirdin yaş və bilik səviyyəsinə uyğunluğu məsələsi. Mətndə sözlərin uzunluğu, hecaların çoxluğu, cümlələrin mürəkkəbliyi, xüsusən mürəkkəb cümlələrdən ibarət olan mətnlər olmamalıdır və s. Bu məsələ ilə geniş ətraflı orada danışıldı. Yəni, qarşıda nə gözlənir? Hesab edirik ki, yəni söhbət iki məqam var burada. Ya gərək standartlarda müəyyən dəyişikliklər aparılsın ki, yəni tanış olmayan mətnlər məsələsi aydınlaşdırılsın, ya onu bir az yumşaltsınlar, yaxud da salınan mətnlərin mütləq hamısı ciddi ekspertizadan keçirilsin ki... Bəs bunlar nə oldu, bu imtihan verən uşaqlar? Yox, imtihan o qanunudur, orada heç bir başqa söhbət ola bilməz. Amma artıq müzakirə olunur və bəlli olur ki, burada yumuşatma olmalıdır. Yox, sadəcə müzakirə, ona görə başqa məsələ müzakirə olunurdu, orada bu məsələ də çıxdı. Başqa məsələ müzakirə olunurdu, orada bu məsələ də çıxdı ki, mətnlər uşaqların bəzən uşaqlara
O mətnlər üzərində işləyə bilmirlər, çoxlu çətinliklər yaranır. Özdə verilən suallar. Bunlar bəxti gətirməyənlər tipinə aid oldu da bu uşaqlar. Ancaq indi nəzərə almaq lazımdır ki, gərək mütləq indi yeni standartlar hazırlanır. Standartlarda mütləq gərək o nəzərə alınsın ki, şagirdlərə, abituriyentlərə verilən mətnlərdə şərt belədir ki, tanış olmayan mətn verilməlidir. İndi hər halda bu məsələ mikrofon var, yəni günləri, yəni o aktual məsələlərdən biridir, ancaq ki artıq o bizim bizdən asılı deyil. O DİM-in səlahiyyətinə aid olan məsələdir. Onlar da müzakirədə bu məsələ də qaldırıldı və qərar alındı ki, yəqin ki, aydındır, təşəkkür edirəm. Kəmran bəy, sizi dinləyəm, yəni konkret təhsil eksperti olaraq bu işi daha gözəl bilirsiniz. Mənim doğrudan maraqlıdır. Yəni, aydın məsələ ki, bu mətn və gündə doğrudan bizə çox müraciətlər gəldi. Uşaqlar o qədər narazıçılıq bildirirdilər ki, kütləvi şəkildə əməli başlı bir narazılıq var idi. Sosial şəbəkələrdə də bu çox məsələ. Qəbul imtahanının mahiyyəti çoxsaylı imtahan iştirakçısı arasında müəyyən seçimlərin həyata keçirilməsidir və test tapşırıqları özünün ağırlıq səviyyəsinə görə asan, orta, çətin tipli test tapışılığı ola bilir. Mən o fikirlə razı deyiləm ki, misal üçün, tarix fəndindən tarix müəllim olaraq deyərik və mən də dərslərin həm müəlliflərindənəm. Və deyim ki, kitabda olmayan heç bir halda sual qəbula salınmır. Bu bir mənalıdır. Amma Azərbaycan dili fəndindən sizin qeyd etdiyiniz mətin tipli sual var idi. 2008-ci-dən ölkənin orta təhsil məktəblərində kurikulumun məzmun standartlarından tədris təşkil olunur və Azərbaycan dili fənninin də alt standartlarında oxu bacarıqlarla bağlıdır. Amma mən bir məsələn deyim, Dövlət İmtihan Mərkəzinin bu tipli mətindən istifadə edməsi buraxılış imtihanının məzmununa uyğun deyil. Bu, buraxılış imtihanının mahiyyəti nədir? Əslində, bu, buraxılış imtihanı deyil, qəbul imtihanının birinci mərhəlisidir. Çünki mövcud qaydalara əsasən, hətta buraxılış imtihanından 0 bal toplasanız belə sizə attestatif edilir. Yəni, sizin bu imtihanda topladığınız balın heç bir əhəmiyyəti yoxdur. O halda var ki, siz ali məktəbə, orta ixtisas təhsil müəssisəsində qəbul olmaq istəyirsiniz. Amma mən o müzakirədə ümumiyyətlə bir şey deyim. Bizim kifayət qədər ədəbiyyat dərsini keçirik 6-cı sinifdən 11-ci sinifə qədər, 1-ci sinifdən 11-ci sinifə qədər Azərbaycan dili keçirik, digər tarix fənni var, həyat bilgisi var. Orada mətn mi yoxdur ki, biz götürək hansısa bir xarici mənbədən? Düz deyirsiniz. Haqlısınız ki, məzmun standartlarına görə hər tədrisinin sonunda şagirdlərin yiyələnməli olduğu bacarıqlar və kompetensiyalar var. Məsələn, şagird tanış olmayan mətini oxumalıdır, amma o mətin şagirdlərin yaş xüsusiyyətinə və psixologiyasına əlavə imtihan prosesində bu test tapşırığını cavablandırmaq üçün mənə 1 dəqiqə 30 saniyə vaxt verilir. Tam səmiyyətindən sizə deyirəm, doktorantura pilləsini bitirmiş müəllimin qabağına mən sualı qoyun, görün neçə dəqiqə cavab verəcək ixtisaslı mütəxəssisə. Mən hesab edirəm ki, biz deməyək ki, yəni, bilməm, razılaşıra bilərsiniz, yoxsa yox, çox təəssüflə mən bunu deyəcəm. Elm və Təhsil Nazirliyi son 3 il ərzində ümumiyyətlə qəbul imtihanlarındakı test tapşırıqlarla bağlı, istəyir təhsil institutu olsun, ümumi bir dənə normal akademik təhlil aparmayıb ki, əz qardaş, sən bu imtihanda nəyi yoxluyursan, nəyi ölçürsən, tutan bu mətini saldın, bu mətində sən hansı bacarıqları yoxladın? Bu dəqiq, baxın, ilkin nəticələr açıqlanıb, Hafiz Məmlə təsdiq edir, məlum oldu ki, buraxılış imtihanında 800 uşaq Azərbaycan dilindən, üzr istəyirəm, ingilis dilindən, 700 uşaq riyaziyyatdan bütün suallara doğru cavab verə bilib. Azərbaycan dili fənnindən bir dənə uşaq bütün suallara cavab verə bilmir. Yəni bizim öz Azərbaycanlı övladımız, 11 il dövlət büdcəsindən pul verdiyi adam öz ana dinindən bütün suallara cavab verə bilmirsə, burada 2 dənə məsələ var. Ya bizim yazdığımız dərsliklər məzmun baxımından öyrədici deyil, standartlar reallaşmır. İki, qəbul imtihanda təqdim edilmiş model orta təhsil məktəbinin dərsliyinə uyğundur, amma tədris proqramına uyğun deyil. Yəni, mən onunla razı deyiləm, icazənizə ki, növbəti də cavab edəcəklər. Xeyr, bu belə deyil. Biz bilirsiniz nə yaxşıyır? Kimsə bir qayda pozur, bu inzibati xəta deyil ki, cərimə ödəyəsən, kompensasiya edəsən. Bir nəfər 107 min insan 5-12 martda iştirak edib, eyni zamanda 2 apreldə bir dənə adam 300 bal toplaya bilməyib. Faciədir mi? Faciədir. Ən yüksək nəticə 297-dir. Buraxılışda. Bəli, 107 min insandan bir nəfər 300 bal toplaya bilməyib. Kimsə desə ki, bu faciədir, faciədir. Əgər sizin ölçü vahidinizdə müəyyən şikala varsa, 107 mindən bir nəfər belə bunu toplaya bilməyibsə, deməli, sizin probleminiz test tapışırığının ağırlıq səviyyəsindədir. Hafiz müəllim, mənim bildiyimə görə ən uzun müddət Dövlət İmtihan Mərkəzində bütün sualları yazan, ən çox tarixdən bunu kərə gedən insandır. Suallar elə seçirlər ki,
adam o kadar rahattı. Yani bu suallar hazırlananda, seçilende nəzər almaq lazımdır ki, siz o sualı ama yazan... Ama bu dəfə deyəsən tarix çox çətin olub. Yox, kifayət qədər. Ən asan yok. İndiydi. Bəlkə yok, də 20 il ərzində ən asan idi. Elə mi? Mən deyirəm, Roşan xanım, üzr istəyirəm. Baxın, müəllif Azərbaycan sualı... bölümü, ya Rus bölümündən getmirsən. Mən Azərbaycan bölümü. Eyni suallardır, onlar tərcümə olunur. Azərbaycan ve Rus bölümünün sualları eynidir. Heç birində fərqi yoxdur. Baxın, sual müəllifi, ekspert, onlar ayrı-ayrı ifadələrdir. Bəli. O sualı tərtib edəndə qabağında kitab olur, baxır ora, cavabına baxır, digər distraktorlara baxır. Amma onu cavablandıran uşaq o suallara cavab verəndə yanında kitab olmur. 3 dənə fəndə siz 3 saat vaxt verirsiniz ki, ala buna cavab ver. O mətin tipli suala görə, inanın deyirəm, mən israr dedim ki, ulduz yetməli idi. Çünki onu cavablandırmaq üçün 16-17 yaşlı uşağın fiziki yaşı və ona 10 dəqiqə vaxt itirəndən sonra psixoloji problem yaşayır. Yenə deyirəm, o sualla bağlı üstündən keçdi mövqeyi ilə icazənizlə mən razılaşmıyorum. Mən ispat edirəm ki, 15-16 yaşlı uşağın yaş psixologiyası, öyrənmə mexanizmi və 3 saatlik imtihanda ağırlıq səviyyəsində o tipli mətn uyğun deyil. Bəli. Və bundan sonra Elm və Təhsil Naziri, xüsusən nazirliyi qoyuram kənara, təhsilin üstü mövqe ortaya qoymalıdır ki, xahiş edirik, gəlin bərabər test tapşırıqlarını həqiqətən də müzakirə edək. Aydındır, davam edərik. Var mı zəngilər? Verilişi formatı belədir ki, daha çox tamaşaçı zənglərin, tamaşaçı problemlərini dinləyəcəyik. Varsa zəngiləri, Elviya, qoşarsınız, etirə mütləq. Çətinliklə bağlı aydın məsələ, bu məsələlərə məqamları toxunacaq, biz narahat eləyəməz. Uşaqlar repetitor yanına gedincə, yalnız repetitor dərs vəsaitlərindən qani olmurlar. Siz Rəşad mənim cavab verə bilərsiniz. Müxtəlif, indi o imzalı mənim evladım da hazırlaşanda, namazı var idi, sonra nə bilim, tam xatırlamıram. Hamımız gedib pul verirdik, Şərif mənim, ağır-ağır kitablar, belə qalın-qalın, cid-cid kitablar alırdıq, dərs vəsaiti qalırdı. Ümumiyyətlə, repetitorlar dərs vəsaiti ilə hazırlaşdırmırdılar. Hamısı Rus bölməsinə də aiddir bu, Azərbaycan bölməsinə davam eləyərik. Bir dənə qəbul edeyim zəngi, Rəşad mən sizə ünvanlamışam sualı. Alo. Alo, salam. Salam, buyurun, sualınızı verin, təqdim edin özünüzü. Belə bir sual vermək istəyirəm ki, buyurun. Mənim evladım, yəni mənim imkanım yoxdur, mən əlavə bir müəllim tutum. Bəli. Mən kitablarda imtihanda olan suallar, demək olar ki, kitablarda yoxdur. Bəli. Yəni, indi gəlin belə danışaq da, bu uşaq nə olmalıdır, məhmə olmalıdır həyatı, ya nəsə olmalıdır bu uşağın həyatı? Niyə belə bir vəziyyət? Mənim imkanım yoxsa, mənim uşağım oxumamalıdır mı? Sualınızı anlaya bilmədim. Yəni, imkanınız yoxdur ki, repetitor tutasınız və dərs vəsaitləri sizi qayna eləmir. Bunu demək istəyirsiniz? Bəli, yoxsa... bəli, Rəşanə xanım, Aydındır da, yəni, aydındır, biraz... Bunu təkcə mən yox, yəni, əhalinin 70%-ı mən deyən fikirlərinə razıdır. Aydındır, təşəkkür edirəm. Rəşad mənim, aydın məsələdə neyi nəsiz, neyi üçünə? Taliyi ilə barışsın, neyə bilərik? Buyurun. Mən ilk öncə həm Kamran müəllimin, həm Dəskər müəllimin dediyi fikirə bir əlavə olaraq. Buyurun. Yaxşı olardı ki, burada dim, yəni buraxılış imtihanı və qəbul imtihanları danışıldığı üçün dimin də bir nümayəndəsi olsaydı ki... Gəlirlər ki, etirə, özümüzə öndürük, günlərlə telefonla danışırıq. Çünki burada səsləndirilən fikirlərin bir çoxu bilavəsində onların, necə deyərlər, səlahiyyətindədirlər. O ki, qaldı dərsliklər məsələsinə, bilirsiniz, yəni bizim də oxuduğumuz dövrdə ki, o qəbul imtihanın, necə deyərlər, məzmununun, təşkili, sualların tərtibi və s. fərqli idi. Bayaqları Kamran müəllim də qeyd elədi, xüsusilə də bu kurikulum sisteminə keçəndə, yəni daha doğrusu yeni kurikulumdan tərtib olunandan sonra qəbulda, burada artıq standartlardır. Yəni burada mahiyyət standartlarının reallaşmasından gedir. Yəni burada tək, mən düşünürəm ki, burada iki şeyi bir-birindən ayırmalıyıq. Bir dərsliyin məzmunu, bir də dərsdə müəllimlərin o reallaşdırma məsələsi var. Çünki burada müəllimlərdən də asılı olaraq o standartların reallaşdırılması, çünki onun girdiyi, yəni dərs dediyi sinifin səviyyəsindən və onların yaş və eyni zamanda onların psixoloji xüsusiyyətlərindən asılı olaraq bu dəyişə bilər. Və düşünürəm ki, hal-hazırda mən özüm 2011-ci ilin deməli insan biologiya 9-cu sinifin də dərsliyi həm müəlliflərindən biriyəm. Eyni zamanda yeni bu belə deyək üsulla yazdığımız təbiət, hansı ki artıq 5-6-cı sinifdə bəli ehtiyat dərsliklərdir. Onun həm müəlliflərindən biriyəm. Mən məsələn bir müəllif olaraq mən yanaşsam əgər bu məsələyə, dərsliyi məsələsinə, yəni yanaşmada ümumi olaraq yanaşmada fərqliliklər var. Yəni, çünki müəlliflərin qarşısına qoyulan tələblər fərqlidir.
Və biz artıq, məsələn, bu dərsliyi yazanda biz yeni məzmun, yəni çünki təbiət dərsliyi və təbiət kurikulumu yoxudur. Xüsusilə də 2020-ci ildi, səhv eləmişsəm, Nazirlər Kabinetinin təsdiq eləmiş olduğu sənədə əsasən təbiət dərsliyi 5-6-cı sinifdə tədris olunmağa başladı və onun ayrıca kurikulumu hazırlandı, eyni zamanda dərsliyi yazıldı. Həmin bu dərsinin hazırlanmasında biz həm özümüzün mövcud olmuş, yəni istər keçmiş sovet dövründə, istər hazırki dövrdə deməli istifadə olunan dərsliklər, eyni zamanda qonşu ölkələr, yəni bura Türkiyə daxildir, Rusiya daxildir, digərləri, eyni zamanda beynəlxalq təcrübə praktikanı şeyləri. Və burada da əsas məsələ, əgər biz öz təhsilimizi dünyaya inteqrasiya elətdirmək istəyiriksə, bizim qarşımızda duran, hansı ki dövlət olaraq biz bunu, respublika olaraq biz iştirak edirik, müxtəlif beynəlxalq qiymətləndirmə sənədləri var, çərçivə sənədləri var, TIMS-dir, PIRLS-dir, PISA-dır və s. Yəni onların əsasında bu təbiət dərsliyinin həm məzmunu, standartları yazıldı və hazırdakı mövcud olan dərsliklər də onun əsasında tərtib olundu. Yəni dərsliklər burada var, baxa bilər, yəni bizim qonaqlar da baxa bilər. Amma mən sualıma konkret cavab almaq istəyirəm, Rəşad Məhəm, əla, dərsliklər deyirsiniz, yaxşıdır. Bəs repetitorlar niyə dərs vəsaitlərini istifadə edib dərs keçmirlər? Nə çatmır ki bizdə? Niyə başqa kitablar, xüsusən də rus bölməsi, rus müəlliflərinin kitablarına istifadə edirlər. Nə çatmır bizdə? Gəlin daha konkret dərsləyəm. Nə çatmır? Yenə dedim. Yəni, burada hər şeyi dərsləyəm. Şagir pul verib cilt-cilt kitablar almalıdır öz dərsləyəmiz qala-qala. Burada hər şeyi dərsləyin üzərinə də atmaq düzgün deyil. Bu düzgün yanaşma deyil. Yəni, bizim oxuduğumuz dövrdə də, bizim dövrdə heç, ümumiyyətlə, mən qəbul imtihanı vermişəm 97-98-ci ildə. O dövrdə heç açıq test sualları yoxdur, ilk dəfə idi. Biz nə ilə qarşılaşacağımızı bilmirdik. İndi o dövr deyil, amma hazırlaşırdı. Amma indi suallar var. Və suallar işləndiyicə, yəni burada müəllimlərin pedagoji ustalığı da lazımdır. Əgər bütün suallar dərslikdən düşürsə, əlavə kitaba nə ehtiyacı var? Bütün suallar dünyanın orada da şagirdlərimiz Azərbaycanı təmsil edir, layiqincə təmsil edir. Dünyanın heç bir yerində, heç bir dövlətdə onu heç kim də deyə bilməz ki, mütləq mənada bütün suallar hələ standartla bağlıdırsa, standartlara bağlı olan məzmundursa, mütləq mənada dərslikdən düşəcək. Mövzu, baxın, məzmun ola bilər. Amma mütləq mənada orada, məsələn, müəyyən bir mətin parçası verilə bilər. Məsələn, hesablama, mən biologiya müəllimi olduğu üçün biologiyadan deyəm. Hesablama verilir və qeyd olunur ki, buna görədir. Əgər şagirdin hesablama bacarığı tələb olunursa, verilən konkret mətnə əsasən o hesablamanı aparır. Maraqlı gəldi bu fikir mənə. Necə yəni? Çünki burada fənlərə görə də spesifikliyi var. Deməli, deyim, sual salır və ola bilər ki, o dərslikdən düşməsin. Bu, normal bir haldır. Bunu başa düşdük, yoxsa... Olar mı? Bircə dəqiqə. Çox qəribə gəldi mənə ki, necə yəni? Dərslikdən düşməyən sual mətnə... Valideyn sual verdi ki, qəbul imtihanına dərslikdə olmayan suallar salınır. Dərslikdə olmayan sual heç vaxt salına bilər. Testologiya haqqında bilənlər bilir ki, testologiyanın şərti budur ki, istənilən sualı kitabın hansı səhifəsində, hansı abzasındadır, o mütləq qeyd olunur ki, bu sualın cavabıdır. Əgər valideyn öyrənmək istəsə, Dövlət İmtihan Mərkəzindən müraciət edə bilər. İstənilən sualın hamısının hansı səhif dərsliyin, hansı səhifəsində olduğu bəllidir. Anladım, niyə onda əlavə dərsliklərə ehtiyacı olur? Niyə müəllimlər əlavə dərslikdən keçirlər? Nə üçün? Qoysunlar kitabı qarşılarına, elə bundan öyrətsinlər. Onu deyək də, səbəbin deyək də. Əlavə dərsliyi ona görə müraciət edirlər ki, müəllimlərimizin bu gün açıq etiraf edəmək lazım. Müəllimlərimizin çoxu yeni təlim texnologiyalarını yaxşı mənimsəməyiblər. Mövcud dərslikdən işləmək bacarığı aşağı səviyyədədir. Ona görə də onlar məcburiyyət qədər edirlər. Və o müəllimlər dərs deyirlər, məktəblər. Orta məktəbdən müəllimlər dərs deyirlər. Dərs keçmək o demək deyil ki, nə olacaq? Bəs yaxşı, bunların sertifikatlaşması, sertifikatlaşma hələ indi başlayıb. İndi hərəkətə gəlir. İlham Məhəm, eşitmək istəyirəm sizi. Mikrofon varımız mı yaxamızda? Buyurun. Bir-bir hamısı fikir. Mənə doğrudan belə, müəllimlərin bilik səviyyəsi demək ki, əsgər müəllim dediyi qədər o səviyyədə deyil ki, onlar əlavə dəstək... Ona görə gedib əlavə yüngül kitaplar axtarırlar ki, o kitaplardan... Yüngül də öylə ağır kitablardır. Ağır ağırdır, mən də bilirəm, Namazovun kitabı Riyaziyyat... Mən indi Namazı yazmadı üstündə, başqa o qədər kitablar var ki, mikrofonun zəhmət olması. Mən birincə o bəxzən gelən valideynin sualına cavab vermək istəyirdim. Məktəb dəstliyi elə halda olmalıdır ki, hətta məktəbə bir ay gedməyən şagird xəstəlikdən deyilsə də, evdə oturub kitablarla oxuyub öyrənməyə bacarmalıdır. Rahat evdə oturmalıdır, oxumalıdır. Biz məktəbdə oxuyanda, sovet dönəmində, dərsliklər elə idi.
Hətta yayda uşaqlar var idi ki, dərslikləri alırdıq, sentyabr, oktyabr ayının materiallarını yayda oxuyurduq, öyrənirdik. Bəli. Yəni, materiallar elə olmalı ki, çünki biz direk şagirdlər müstəqil informasiyanı qəbul eləməyə hazır olmalıdır. O hazırlığı da, bax, elə öyrənə oxuyuq. Yəni, heç kəsə müraciət eləmədən, heç bir sual yaranmadan o məntiq ardıcılıqla o mətinləri davamını oxumalı, bacarmalı. Yəni, dərslik müəllifləri birinci bunu nəzərə almalıdırlar. İkinci sual oldu, deməli, dərslikdə olmayan sual ola bilərmi? Məsələn, o fəndən asılı. Məsələn, riyaziyyətdə minlərlə misal, məsələ salmaq olar dərslikdə yoxdur, amma onun analoji misalları dərslikdə var. Əmsallar dəyişir, fizikada da bu mümkündür. Kimiyada da bu mümkündür. Amma deyək ki, humanitar elmlərdə o faktlar məktəbdə yoxdursa, onu oraya salmaq o qədər də düz olmazdı. Üçüncü də başqa mikrofon əlimə düşüb deyə bir dəfəlik ürəyim boşaltmaq istəyir. Buyurun. Çox yaxşı halda ki, tez-tez sizin kanal təhsilə dair verilişlər verir və hər dəfə də təhsilin bir problemini qaldırır, bir elementini qaldırırlar. Problemini, bir elementini. Yəni, biz hər dəfə mozaikan bir daşını götürüb, baxırıq, qoyuruq yerinə. Amma biz mozaikaya bir kənardan baxmalıyıq ki, görə biz necə mozaika qurmaq istəyirik. O mozaika reklamlardan sonra quraq mı? Görək, qura bilirik mi? Reklamlara bağlanan reklamlardan sonra enerjini saxlayın efirdə. Qalmışdıq, İlham müəllim, buyurun. Mozaika qururdu. Mozaikada qalmışdıq, bəli. Deməli, biz hər dəfə təhsilin hansısa bir detallı müqayisə edirik də və biz bu müqayisələri, təhlilləri 10 ildə apara bilərik, təhsildə heç nə dəyişməyəcək. Biz buna biraz konseptual baxmalıyıq, bu proseslərə biraz kənardan baxmalıyıq ki, biz hansı məsələləri, hansı ardıcılığına müzakirə edirik və niyə müzakirə edirik və bunların, bu problemlərin mənbəyi nədir? Təəssüf ki, buna heç nazirlikdən də belə bir baxış yoxdur. Məsələn, təhsil sistemi bir neçə moduldan ibarətdir. Birincisi, tədris metodik təminat. Bax, bu dərsliklər onun içindədir. Kurikulum dərsliyi və s. İkincisi, maddi texniki təchizat. Bu da məlumdur. Məktəb bina, avadanlıq, kompüter və s. Üçüncüsü, kadr təminatı. Müəllimlər, məktəb direktor. Və dördüncüsü də təhsilin idarə edilməsi və onun elmi təminatı. Bax, bu axırıncısı bizdə zəif olduğuna görə aşağıda bu problemlər yaranır. Biz belə bir deyim var, deyir, pis şagird, pis müəllim, pis məktəb yoxdur, pis təhsil sistemi var. Bax, biz o sistemin özünü düzətməliyik bu konseptual baxışla. Ondan sonra, bax, bu məsələlər hamısı öz həllini tapacaq. Məsələn, dərsliklə əlaqəli nazirliyin dərslik siyasəti var. 2006-cı ildə mən belə qəbul olunub. Normal siyasətdir. Amma təəssüf ki, illər ərzində onun tətbiqini həmişə təhrif olunmuş olmada gedir. Məsələn, müəlliflərin seçilməsi düzgün aparılmayıbdır. Elə vaxt olub, bir adam birinci sinifdən 11-ci sinifə qədər bütün dərsliklərə müəllif olubdur. Bu, təbii ki, təbii ki, bir insanın fiziki imkanı daxilində olan şeydir. İnformatika onun içində də əvdə. İnformatika da ona daxildir. Nəsə, bax, o təhsildə dərslik siyasəti var, amma onun tətbiqi tərif olunur. Yəni, bu idarəetmə sistemi düz olsa, qəbul olunan qərarlar pis, yaxşı, orta səviyyəlidir. Onlar normal tətbiq olunsa, bu problemlər tədricən öz həllini tapar. Mən görürəm, 30 ildir dərslikdən söhbət edirik. 30 ildir dərsliklərdə problemlər var. Amma bir dönəm daha köbut səhvlər var idi, Kəmal Əlim. Çox köbut səhvlər var idi bir arada. Yox, hamısı, bax, o seçimdəndir. Bax, əvvəllər əsgər müəllim uzun müddət təhsil sistemində işləyir, nazirlikdə işləyir, bu işləri bilir. Mən biraz uzaqda müşahidə edirəm. Məsələn, bir müddət, 15 il bundan əvvəl, təhsil nazirliyi bütün təhsilliklərlə bağlı səlahiyyətləri nəşriyyatlara vermişdi. Nəşriyyatlardan elə bilir ki, o müqavilələr elə bağlanmışdı ki, nazirlik nəşriyyatlardan asılı idi. Nəşriyyat özü müəllif seçirdi, özü olanla müəyyən müqavilələr bağlayırdı. Bunlar nə vaxt yarandı? Dərsliklərə qonorar verilməyə başlayanda. Əsas problem, qonorar verildi çox gözəl. Biz fikirləşdik, keyfiyyətli dərsliklər olan. Ondan sonra dərsliklərin müəllifliyi uğrunda başladı mübarizə və s. və s. Əvvəlkindən də pis hala gəldi, düşdü. Yəni, bax, bu idarəetmə sistemindən doğru bu problemlərin hamısı. Onu həll eləməliyik. Buyurun, Əşkəmə. İlham müəllimin fikrini davam elətdirib. Deməli, İlham müəllim düz deyir. 30 ildir biz müstəqillik
ve bu müstəqillik dövründə təhsil sistemində mən deyərəm ki, ən çox iş görülən sahələrdən biri dərslik sahasıdır. SSR-nin kəsən vaxtında xəncərinin dalı da qabağı da kəsirdi. SSR dövründə stabil dərslik yaratmaq mümkün olmadı. Dərsliklər bir neçə dəfə dəyişildi. Ancaq stabil dərsliklər yaratmaq, ideal dərslik yaratmaq mümkün olmadı. Niyə? Çünki əslində Rusiyada yaradıla bilərdi. Çünki Rusiyanın 13 elmi tədqiqat institutu var təhsilə bağlı. O 13 institutun hərəsində də ən azı bir eləsi var ki, 5000 nəfər işçisi var. Onlar hər fən üzrə ayrıca institutlar var Moskvada. Onlar onunla məşğul olur, təhsili məzmunu ilə məşğul olur, dərslik hazırlığı ilə. Azərbaycanda bir elmi pedagoji institut vardı. İndi hazır ki, təhsil institutu onun varisidir. Və təbii ki, Azərbaycana icazə vermirdilər dərsli hazırlamağa. Azərbaycanda dərsli hazırlamaq bir ibtidai sinifdə Azərbaycan dili dərslikləri idi, bir də 5-ci, 11-ci sinif Azərbaycan dili ədəbiyyat dərslikləri idi, bir də tarix kitabı vardı, 7-ci, 8-ci sinif üçün həftədə bir saat, həftədə bəzən elə olurdu, ayda bircə saat vaxt verirdilər ona və bir coğrafiya dərsliyi vardı, Qasım Gülün 6-cı sinif üçün. Azərbaycan coğrafiyası. Vəssalam, Azərbaycanda dərsli işi ilə məşğul olan mütəxəssis yetişmədi Sovet dövründə. Biz müstəqil olduq, indi dərsliklər yenilənməlidir. SSR-nin mövcud o dərsliklərlə biz Azərbaycanda. Müəllif axtarışına çıxdıq 93-cü ildə 1200 nəfər cəlb elədi. Orta məktəb müəllimi də, ondan sonra universitet müəllimi də, həm də pedagog. Yəni bir dərsliyin hazırlanmasında həmi pedagoji elmlər üzrə çalışan adam, yəni texnologiyanı bilən, metodikanı bilən, təhsili, elmi bilən akademiyadan ya universitetlərdən, bir də sıravi orta məktəb müəllimi. Dərsliklər hazırlandı və sonra 98-ci ildə ilk dəfə olaraq Azərbaycanın təhsil tarixində ümumi təhsilin dövlət standartı təsdiqləndi. Bundan sonra az keçmədi ki, Azərbaycanda bu kurikulum məsələsi, Dünya Bankının layihəsi kimi Azərbaycana gəldi və Azərbaycanda yeni Avropa standartlarının kurikulumun hazırlanmasına başlandı və bu 6-cı ildə təsdiq olundu, ancaq 8-ci ildən onun tətbiqinə başlandı. İndi bugün Azərbaycanda elə dərslik var ki, o dərsliyin 4-cü nəsli hazırlanır. 4-cü nəsli hazırlanır. Elə dərslik var 3-cü nəsli, elə dərslik 2-ci də. Yəni, bir nəsil dərslik 93-dən bu yana davam eləmir. Dərsliklər mütəmadidir. Bunun özəl səbəbləri var. Yəni, burada idarə etmədən çox zamanın tələbi var. Aydındır. Və burada söhbət nədən gedir? İndi İlham müəllim deyir ki, müəlliflərə nəşriyyatlara verdilər. O, Azərbaycanda qanun qəbul olundu. Satılmalar haqqında qanun. Qanuna görə dövlət büdcəsindən ayrılan vəsaiti mütləq tender yolu ilə eləməlisən. Tender yolu ilə də nəşriyyatlar müəllifi özləri tapmaq məcburiyyətində qaldı. Nazirlik özü müəllif axtara bilmədi. Və bu proses də müəyyən zaman apardı və 16-cı ildə hökumət belə qərara gəldi ki, ehtiyat dərsliklər hazırlamaq lazımdır. Yəni, dövlətin özünün sifariş əsasında dərsliyi hazırlamaq lazımdır. Daha nəşriyyatların təqdim elədiyi və müzakirədən keçəndən sonra az pis olan dərsliyi məcburiyyət qarşısında məktəbə vermək. Məcburiyyətindən uzaqlaşaq. Aydındır, davam etdirək. Bu sayədə də işlərimiz var. Var. Bu haqda danışaq. Danışacaq tamaşaçılardan xayiş edirəm. Mövzu ilə bağlı, elə bu imtihanlarla bağlı da verə bilərsiniz. Amma daha çox dərsliklərlə bağlı olsun suallarınız. Eşidirəm sizi, buyurun. Alo. Alo, salam eləyəkim. Salam eləyəkim, eşidirəm, buyurun. Xanım, çox güzəl mövzuyət oxurmuşsunuz bu təhsillə bağlı. Belə müəllim danışanı mən qulaq asdım. Bəli, təhsil sistemimizdə çox böyük problemlər var. Birincisi, bu dövlət imtihan mərkəzinin keçirdiyi imtihanlarla dərsliklərin bəzi vaxtları bir-birinə uzlaşmır. Ümumiyyətlə, yəni, olmazmı ki, konkret elə sual versək, dövlət imtihan mərkəzi ilə təhsil nazirinin öz nəzdində imtihan mərkəzi kimi yaradılsın? Çünki təhsil nazirinin proqramı bitir, məsəl üçün, iyunun 15-də, məsələn, martın 5-də dövlət imtihan mərkəzi imtihan edir. Yəni, bu nə qədər doğrudur? Bu məsələ əslində, aydındır, təşəkkür edirəm. Bu məsələ efirlərdə də, daha doğrusu, sosial şəbəkədə də var idi ki, uşaqlar imtihanı verirdi. Daha doğrusu, buraxış bitdi məktəb, ondan sonra imtihan verirlər, ondan sonra təzdə məktəbə gedib gəlir. Bu çox narazılıq doğurmuşdu bu əslində bu məsələ ki, yəqin bilirsiniz də, bu sosial mediada çox və ona normal, doğru, düzgün bir açıqlama verən olmadı amma. Bir ağıllı bir açıqlama görmədim. Bizim səlahiyyətimiz yoxdur. Tamam, sizin səlahiyyətiniz yoxdur, üzr istəyirəm Kamran bəy. Yəni, buna doğrudan, Şərif bəy, sizin də qabağınıza çıxmışdı yəqin bu məsələ ki, 15-də uşaqlar imtihan verirlər ayın içəsi, sonra da ayın axırına qədər də bunlar dərsə gedirlər.
Bu əməli başlı sosial mediada bir partlayış olmuşsa, hətta bəzi siyasətçilər də bu məsələyə belə əməli başlı münasibət bir. Amma Təhsil Nazirliyindən və ümumiyyətlə təhsil nümayəndələrindən qarşıma çıxmadı. Bəlkə də olub bundan bağlı bir aydınlıq gətirsinlər. Burada mütəxəssislər var təbii ki, problemin incəliklərini yaxşı bilirlər. Yəni, mən təhsil işçisi deyiləm, dərslik yazmıram. Bir qələm adamı kimi ancaq kənardan Azərbaycan təhsili necə görünür. Həm də nəşriyyat rəhbərisiniz də, bir mütəmadi, uzun müddət yəqin işləmişsiniz dərsliklərlə. Mütəmadi, yox, bizdə yoxdur. Dərslik, artıq yoxdur. Dərslik çapı monopoliyadadır. Aha. Bayaq müəllim deyir ki, tender elan eləyirlər. Biz elə tenderləri çox görmüşük. Aha. Təhsil Nazirliyindəki məmurların təyin eləmədiyi nəşriyyat heç vaxt təhsil buraxa bilməz. Yəni, müəllim qanunu... Seçim qanuna, necə gedir bəs? Seçim heç nə, dost tanış, özünün kənarda yaratdığı... Özünün kənarda yaratdığı nəşriyyat. Qanunu müəllim dedi. Mən de facto vəziyyəti deyirəm. Aha. Azərbaycan təhsilinin problemi var, dərsliyinin yox. Dərslik də onun bir elementidir, onun vacib içərisində. Vacib elementidir. Bəli. Azərbaycan təhsilinin ən böyük problemi odur ki, təhsil sistemi uşağa savad vermək fikrində deyil. Mənim müşahidəm budur. Onların məqsədi uşağa savad vermək deyil. Nədir məqsəd? Biznes kimi baxırlar təhsilə. Azərbaycan təhsil industriyası başdan ayağa biznesləşib, birinci siyasiləşib. Bu məsələnin üstündə çox dayanmıram bəlli səbəblərə görə. Siz dediyiniz dəyişikliklər də ona görə idi. Stalin ölürdü, Xruşov gəlirdi, təzdən yazırdılar. Xruşov ölürdü, istirmə dövrü təzdən yazırdılar. Qaliblər tarix yazırdı. Brejnev ölürdü, Andropov gəlirdi, təzdən yazırdılar hakimiyyətdə olanların xeyrinə. Ona görə dərsliklər dəyişirdi, ancaq fizika, riyaziyyat çox da dəyişmirdi də. Səbəb budur, təhsilin siyasiləşməsi. Amma bunun üstündən tez keçirik. İkinci, təhsil sahəsinə, bu industriya bütövlükdə bir biznes sahəsi kimi baxırlar. Azərbaycanda uşaq, deməli, öz diplomunu öz valideynlərin qanı canı bahasına məmurlardan satın alır. Savad almır, diplomunu satın alır. Yəni, mən sual verirəm, əgər doğrudan da dərslikdə yazılanlarla, imtihanda verilən suallar arasında problem yoxdursa, repetitor yanına getmədən universitetə düşən adamı niyə barmaqla göstərirlər? Mən bircə nəfər elə adam görmüşəm, sosial şəbəkədə şəkilini qoydular ki, bu uşaq repetitor yanına getmədən universitetə girib və bütün millət onu alqışlayırdı, Kamran bəy şahid olar. Ancaq sizə əmin edirəm ki, o da repetitor yanına getməsə belə, o abituriyent jurnallarından necəsə aktiv olub istifadə eləmişdi. Azərbaycan təhsil sistemi, orta məktəb təhsil sistemi, Azərbaycan uşağını universitetə salacaq gücdə deyil. Bunun günahı təkcə nə müəllimdədir, nə dərslikdədir, bunun günahı ümumiyyətlə sistemdədir. Mən bir balaca analogiya aparmaq istəyirəm. 30 ildir biz həm də torpaqlarımızı ala bilmirdik. Orduda korrupsiya var idi, orduda Rus Sovetdən qalma bir xət var idi ki, burada o 5-ci kolon deyirlər, nə deyirlər, onlar çox güclü idi. Birdən-birə dövlət qarşısına məqsəd qoydu ki, xeyr, bu qədər zarafat artıq bəsdir, biz torpağımızı almalıyıq. Necə oldu? Xüsusi təyinatlar yarandı. Və məqsəd artıq doğrudan da torpağı almaq oldu. Azərbaycan oğlanları getdilər, qayalara dırmaşıb, Şuşaya bayraq taxdılar. Və bir gün, sizi əmin edirəm, təhsildə də əgər məqsəd Azərbaycan övladlarına savad vermək olsa, biz eyni nəticəni görəcəyik. Başqa bir analogiyanı asan xidmətlə aparmaq olar. Mən özüm şəxsən notariusların qabağında nə qədər növbədə qalırdım. Gedirdilər, bütün prosedurlardan sonra gedirdilər o müdürün yanında. İndi hələ əlavə işlərdən danışmıram, amma bilirsiniz. O rəhbərin yanında gözləyirdik nə qədər də. Ümumiyyətlə, bir günün bütövlükdə gedirdi. Ancaq mən, məsələn, sürücülük vəsiqəmi dəyişəndə getdim, özdə saata baxdım. 12 dəqiqə çəkdi. Asan xidmətdə onu dəyişib mənə verdilər. Bu adamları biz, bəli, bu adamları biz kosmosdan gətirməmişik. Yetər ki, niyyət... Azərbaycan övladlarına təhsil verir. Şəhbət, çox doğru söylədi. Təhsil son vaxtlar sanki biznesə çevrilib. Bax, ona Aviz bəy, buyurun, sizi dinləyək. Gətirəcək dərslik məsələsi, amma doğrudan biznesi. Uşaq 9-cu sinifdən, mən yaşayan bir valideyn kimi deyirəm, jurnalist olaraq deyirəm, 9-cu sinifdə stres başlayır, psixoloji gərginlik başlayır. Bilmirik, neyiniyək, düşünürük. Neyiniyək? 9-cu sinifdən düşünürük ki, uşaq məktəbə getməsin. Lab bunu açıq deyəcəm, net deyəcəm. Sırf, yəni, direktorla danışaq, uşaq getməsi məktəbə, adını hansısa kənd məktəbinə yazdıraq. Baxırıq ki, yox, bu daha tamam bir qanunsuzluq olacaq. Necə eləyək, Kamran bəy?
Ama tamam, müəllimlə danışaq. 2 gün getsin, 5 gün getməsin və bütün varımızı, yoxumuzu, repetitorlar 9-cu sinifdən başlayır. Uşaqlar burada IELTS hazırlaş, birdən bura girməsin. SAT SAT proqramı hazır burada. DIM proqramı uşaqlar əməlli başdı. Və nə edir? Sonuncu vaxtlar 11-ci sinif bitirdi. Buraxılış imtahanı, ikinci qəbul imtahanı, üçüncü qəbul. Bu bizim gələcəyimizdir uşaqlar. Bu bizim genofondumuza əməlli başdı bunların nevroz, ha? Hamısı bel əyilib, skalioz, bilik də yox, hamısı əzbərçi, tarixi neynirlər, hafiz mən, bunlar ancaq əzbərləyirlər. Mənim tanıdığım uşaqlar hamısı, biz nə keçirdik, o vaxtı keçirdik, tutalım deyək ki, Şirvanşahlar dövləti haqqında keçirdik, bütünlüklə bu dövlət haqqında biz artıq öyrənirdik, bu neyə filan, bu ancaq əzbərləyir, nə vaxt yaradıldı, nə vaxt siqut etdi. Filan vaxtı, deyək ki, filan şahın, deyək ki, ölüm tarixi, doğum tarixi, ancaq əzbərçilik və rəqəmlər, beyin ancaq rəqəmlərə işləyir. Yəni, mən humanitar bitirmişəm də, universitet. Hə də, yəni ki, yazıcı anardan müdafiə eləmişəm, mən Bakı Dövlət Universitetində. Yəni, məsələn, heç bir xeyri də yoxdur, Şəhər bəy. Yox, pensiyaya çıxanda ayda 300 manat təlavə pul alacaq. Eləm, amma artıq bir müddət dərs demişəm, amma artıq dərs demirəm, çünki maaş da məni qane etmir. Vaxtım gedir, zamanım gedir, ortada... Ortada bir şey yoxdur, zəhmətim gedir. Burada heç olmasa marifləndirirəm də, insanlar 10 milyon adam baxır bizə. Yəni, əzbərçi yetişən bir nəsil, skalioz, göz zəif, bütün günü telefonlarda rəqam axtarırlar və 4 ilə yaxında, tədə 4 il, 3 il, 8-dən, 9-dan 11-ə qədər bunlar artıq stresin, nevrozun içərisində. Təşəkkür edirəm. Bir məsələyə toxunmaq istəyirəm ki, ümumiyyətlə təhsil canlı orqanizmdir və o orqanizmdə hansı çatışmayan cəhətlər varsa, təhsildə öz əksini tapır. Biz həmişə yanlış yerdən başlayırıq, bir problem görərkən təhsildən başlayırıq. Ancaq bir şey var, bugün Azərbaycanın dünyada təhsil inkişaf indeksini götürsək, yalnız onu, belə deyək, məhdud, yalnız təhsil sahəsində götürməyək. Bəs digər sahələrdə, misal üçün, bütün dünyanın o inkişaf indeksləri var. Yəni, əgər cəmiyyətin müxtəlif sahələrində inkişaf baş verir, təhsildə inkişaf baş vermirsə, bu mümkün deyil. Yəni, biz təəssüf ki, bəzən ya səmiyyətsiz olaraq, ya da ki, hansısa maraqlardan çıxış edərək bir tərəfli tənqid edirik. Təhsildə problemlərə gəldikdə, bəli, kifayət qədər var. Bunun bir sıra obyektiv və subyektiv səbəblər var. Məsələn, birinci ilə bayaq götürək valideynlərin və yenə deyirəm, suallarına görə təşəkkür edirik o iradlarına. Vallahi billahi, mən tarix fənn müəllimi olaraq, Əhmətli Kamran müəllim də qeyd elədi, tarix fənn üzrə deyə bilərəm və bir sıra fənlərdə də bilirəm ki, bu belədir demək olar ki, ümumiyyətlə, dərslikdən kənar, proqramdan kənar qəbul imtihanına suallar düşmür. Bu bir məna surətdə belədir. Əgər hörmətli valideynlər iddia edirlərsə, onların məhkəmə hüquqları var, verə bilərlər və Dövlət İmtihan Mərkəzi olaraq buna cavab verməyə məcburdur. Məhkəmələrə, iş məhkəməyə getdisə... Yox, hətta birinci apeliyasiya. Hətta birinci apeliyasiya məhkəməsi. Hə, obyektivliyə gəldikdə mən şəxsən sizə bir söz deyim. Mən tarix fənni olaraq bir dəfə məhkəmədə tərəf kimi, Dövlət İmtihan Mərkəzinin eksperti kimi getdim. Keçən il, ancaq qarşı tərəf gəlmədi. Yəni, bu obyektivliyi indi götürək. Və bir mənalı tarix fənni ilə bağlı deyə bilərəm ki, bu belə deyil. O ki, qaldı, məsələn, tarix fənni üzrə də 3 sual mənbə üzrə tapışırıqlarla bağlı. Madəm biz deyirik ki, tarix əzbərçidir, amma bir məsələ var. Biz mənbələri hansı suallardan sayırıq? Orada da Dövlət İmtihan Mərkəzinin proqramı müəyyən olur. Dövlət İmtihan Mərkəzinin proqramı Təhsil Nazirinin tədris proqramına, standartlarına əsaslanır və bu standartlara əsasən də qəbul imtihanına suallar hazırlanır və bunlar ekspertlər tərəfindən yoxlanılır. Tarix fənn üzrə bu belədir, mən tam məsuliyyətlə deyə bilərəm və biz buna tam məsuliyyətlə cavab verə bilərik. O ki, qaldı dərsliklər məsələsi. Bəzən haqlı iradlar var, ancaq bəzən çox təəssüf ki, haqsız və sadəcə olaraq bir dəb olaraq irad bildirir. Məsələn, bir neçə ay öncə sosial şəbəkələrdə və elə sizin jurnalist təmkarlarınızdan biri də bizim dostumuz müraciət elədi. Təsəvvür edin, Avarar döyüşü ilə bağlı deyir Azərbaycan tarixi dərsliklərində məlumat var 8-ci sinif dərsliyində. Ya bu 2000-ci illərin ortalarında axırıncı dəfə olub Sovet dövrünün dərsliklərindən qalma bir şey. 2000-ci illərin ortalarından artıq dərsliklərdən bu çıxarılıb. 2005-ci ildə. Üzr istəyirəm, 3 nöqtə qoysa tamaşaçını gözlətməyə, həmən sizə qayıdacaq. Çünki tamaşaçıları girməsin. Alo. Alo. Salam, eləyəkim. Salam,
Salam Rövşənə xanım. Salam, əleyküm. Buyurun, fikirlərinizi söyləyin, təqdim də eləyə bilərsiniz özünüzə, əlbəttə ki. Mən dəstliklə bağlı danışmaq istəyirəm. Deyəsən, elə mövzu da dəstliklərlə bağlıdır. Bəli, bəli, təhsil nümayəndələrdir. Bəli. Bir ədəbiyyat müəllimiyəm. Bəli. Dəstliklərlə bağlı vəziyyət çox pisdir, bərbaddır. O qədər əziyyət çəkirik. Xüsusilə bax, 5-ci, 6-cı sinifdə. Uşaq ibtidai sinifdən gəlir 5-ci sinifə. Bəli. 5-ci sinifin ədəbiyyat dərsliyini, indi bax, bütün ədəbiyyat müəllimləri bunu bilir. Bəli. Biz öz aramızda bunu müzakirə edirik. O qədər bərbaddır ki, mənasız sxemlər, mövzular çox bəsit. Neçə ilin dil ədəbiyyat müəlliməsisiniz? Artıq 40 ildən çoxdur ki, mən dil ədəbiyyat müəllimiyəm. 40 ilin dil ədəbiyyat müəlliməsi. Bəli, bu qədər əziyyətlə qarşılaşmamışam. Hansı dərsliyi deyirsiniz, xanım? Necə? Hansı dərsliyi deyirsiniz? Hansı dərsliyi? Mən 5-ci, 6-cı sinif ədəbiyyat dərsliyini. 2 dənə var deyir. Əsgər müəllim soruşur ki, 2 dənə var kitab. 2 dərs. Yox, yeni, sonuncu kitab. Yeni. Bəli. Təhsil, təhsil nəşriyyatı. O qədər də ürəyə tam deyildi. Aha. Bilirsiniz nətərdir? Elə ümumiyyətlə hamısından. Qulaşsın, Kəmran. Ümumiyyətlə hamısından. Bax, məsələn, 7-ci sinifdə güya təzə dərsliyi verdilər. Bəli. İndi dövlət nə qədər pul xərclədi. Cəmi 2 dənə mövzu dəyişdi. Aha. 2-ci dənə mövzu, indi başa düşürəm, 44 günlük müharibəndən Halbuki, orada dəyişilməli o qədər mövzular var, mənasız mövzular var. 5-ci, 6-cı sinifdə ancaq sxemlər üzərində iş və o sxemlər də bir-birini təkrarlayır. Mən razıyam. Artıq elmi üslub sxemlərlə müəyyənləşir. Amma gəlin indi baxaq. Axı, o sxemlər eyni tiplidir. Bəli, obrazın xarakterini müəyyən et. Hisslərini, 5-ci sinif tapmalıdır. Hisslərini, davranışı. Nə his var o mətində. Bəzən his bu davranışı yoxdur. Uşaq qalır belə. 40 ilin dil ədəbiyyat müəllimi. Xanım, bir saniyə dəstəyi asmayın. Rəşad müəllimin sizə sualı var. Bəli. Xanım, bilirsiniz də, yəni əvvəlki illərdən fərqli olaraq Trims Eduaz saytı var və orada dərsliklər yüklənir elektron versiyada və bu ictimaiyyətə açıqdır. Yəni, burada həm müəllim, həm valideyn, yəni istənilən şəxs. Bəli, onda, yəni hər hansı bir dərsliyidə, məsələn, siz dediniz 40 ilin müəllimisiniz, siz öz fənninizlə bağlı, öz dərsliyi ilə bağlı səsləndirdiniz 5-ci və 6-cı sinif və ya 7-ci sinif. Ora hər hansı bir fikir, bir irad, bir qeyd yazıbsınızmı? Çünki biz müəllif olaraq... Bunun məsələyə nə aidiyyatı var ki, ona yazıb yazıb? Etirə zəng eləyib də, Rəşad müəllim, nə dəxli var, bir dəqiqə, adam zəng eləyib, biz... Ora yazdınız. Ondan ibarətdir ki, baxın, orada yazılan qeyddə mən öz fikrimi tamamlayayım. Amma heç bir əhəmiyyəti olmayıb. Ay, sağ olun. Mən öz fikrimi bildirim də. Dinləyək də tamaşaçını, lütfən. Kəmran, bir deyək. Məlliflərin 70% iradlara yox deyirlər. Əsaslandırır ki, mən belə düşünürəm. Mən yenə də deyirəm. Dediyi haqlıdır, irad. Qoyun müəlliməni dinləyək. Bax, müəllimə irad bildirən kimi biz hamımız qalxdıq ayağa ki, yox, elə deyil, harası irad bildirir. Adam 40 ilin ən güclü dil ədəbiyyat müəllimlərindən biridir. Bir dinləyək sözünü. Yəni, bu yoldan keçən adam deyil, praktik müəllimdir. Qulaq asmırıq, biz müəllimdir. Rövşənə xanım. Mən tək məni yox, bir neçə müəllimi dinləyin. Bir sosial şəbəkələrdə neçə dəfə müəllimlər bu məsələni müzakirə ediblər. Təsəvvürünüzə gətirin ki, hamının fikri yekdildi. Bundan başqa, 10-cu, 11-ci sinif Azərbaycan dili dərsliyidirsə, uşağı niyə məktəbə cəlb eləyə bilmirik? Kitab o qədər düzdür, verilən mətnlər yaxşıdır, öyrədicidir, uşaqları məlumatlandırır. Amma o tapışırıqlar nədir? Yorur, uşağı yalnız yormaqdan ibarətdir. Ondan sonra uşaq 10-cu, 11-ci sinifdə buraxılış imtihanlar verəcək. Onunla bağlı tapışırıqlar verilsin də. Asmayın dəstəyi. Çox maraqlı məqamlara toxunursunuz müəllimə. Buyurun. Mən fikrimi tamamlayayım. Deməli, indi hal-hazırda bizdə həm sınav müddətində olan dərsliklər var və bu həm sınav olan məktəblərin müəllimləri, şagirdlər tərəfindən eyni zamanda bütün ictimaiyyətə açıqdır və orada fikirlər gəlir. İndi müəllimlər qeyd edirlər ki, razılaşmırlar. Mən özüm də vaxtı ilə müəllif olmadan dərsliklərlə öz bildirmişəm, fikrimi bildirmişəm. Müəllimə dediyi dərsliklər aydınlıq gətirə bilmirsiniz, Rəşad müəllim? Aydınlıq gətirirəm. Aydınlıq bundan ibarətdir ki, konkret məsələ budur ki, konkret qoyanda, əsaslandıranda fikrini, əgər həqiqətən də doğru və düzgün fikirdirsə, onu müəlliflər qəbul edirlər. Bu sizə aid deyildir, təbiət, biologiya? Yox, təbiətə yox, ümumiyyətlə, digərlərindən də olur. Müəllimə, dəstək asmayın, çox maraqlı məqamı qaldırmışsın. Rövşənə xanım, Rövşənə xanım. Deyin ki, bana yerə yazın iradınızı, bildirir de iradınızı. Rövşənə xanım, üzr istəyirəm. Dəstək asmayın, müəllimə deyir ki, 7-ci sinifin ədəbiyyat dərsi yenilənibdir, orada 2 mövzu dəyişdirilibdir. 5-ci, 6-cı sinifin ədəbiyyat dərsliyindən şikayət edir. Bəli. Yaxşı, olsun.
həmin dərsliklərin 3-ü də 5, 6, 7 ədəbiyyat dərslikləri təxminən 12-13 ildir tədrisdə istifadə olunur və hər ildə Dövlət İmtihan Mərkəzi və bizim ictimai müzakirələrdə o Trims Advanced saytımız ki var, orada tədris resurslarının məlumat sistemləri şəbəkəsidir. Ora hamı qeydlərini yazır və o qeydlərin heç biri kənara atılmır. Hamısı Dövlət İmtihan Mərkəzi tərəfindən verilən qeydlər və digər mütəxəssislər, ekspertlər. Onlar hamısının üzərində iş gedir. Necə ola bilər ki, bu 10 il, 12 il istifadədə olan dərsliyi birdən-birə indi deyir ki, yaramır, heç nəyə yaramır. Adam yoldan keçən deyil, 40 ilin dil ədəbiyyat müəlliməsidir. 40 ilin müəllimini mən deyim. 40 ilin müsaatçı. Bu saat. 18 növrəli məktəbdə 1-2 il bundan... Asmıyım, müəllimə. Tənqidi sadəcə normal qarşılayanda babelə olur. Yox, yox, yox. 2-3 il bundan qabaq 18 növrəli məktəbdə Azərbaycan dili 8-ci sinif dərsliyinin müzakirəsi gedir. Bəli. Ona müəyyən təşriflər vermişlər, onu müzakirə edirdi. Bakı müəllimlərinin, ədəbiyyat müəllimlərinin ən aparıcıları yığışmışdı. Bəli. Bir qadın müəllimə əlin qaldırdı ki, mənim sualım var. Buyur, sualın nədir? Dedi ki, mən 40 il müəllimiyəm, ədəbiyyat dərsliyində Azərbaycan şifahi xalq ədəbiyyatından, nağıllardan verilən nağılların dili bugünkü ədəbi dilimizə uyğun deyil. Niyə bunu düzəltməyiblər? Biz izah eləyəndə ki, o aydın məsələ, deməli, nağılın dili müasir dilə çevrilə bilməz. O da 40 illik təcrübəsi var. Yəni, mən müəllimə heç nə demirəm. Görürsünüz, deyir, siz mən nədən danışıram, siz nədən danışırsınız? Yox, yox, mən deyirəm, o da təcrübəli müəllim idi, Bir dəqiqə, icazə verin, buyurun. Mən yeni üsullarla dərs keçirəm. Mən Azərbaycan dili dərslərində çalışıram ki, dərsi keçəndə ondan sonra mətnləri, bax, necə ki, buraxılış imtihanına düşür. O cür hazırlaşıram dərslərimi, o mətnin giriş hissəsini, nəticəsini, dabun, ideyasını, dabun. Nə bilim, mən bunların hamısını edirəm, mən bunları bilirəm. Bilirəm ki, şifahi xalq ədəbiyyatının dili ilə qədimliyini saxlamalıdır. Bunların hamısını bilirəm. Amma 5-ci, 6-cı sinif istənilən ədəbiyyat müəllimindən soruşun. Mən inanmıram ki, bir müəllim elə 18 ildir, deyir Süza, elə 18 ildir şikayətçiyik. 18 ildir şikayətçiyik ki, o kitabdan razı olamaz. Misal çəkin, deyir müəllimə. Bir misal çəkin ki, nümunə göstərin ki, nədir səhv? Məsələn, hər hansı bir əsər təhlilinə cəlb olunur, eyni sxem neçə dəfə verilir. Bəli, bu obrazın davranışı, nə bilim, hissləri, nə bilim, səsi, o birisi, bu birisi, bir neçə, sabah, bizim məsələn, 3 saat vaxt ayrılıbdır. Eyni, özə göstərilir standartda da ki, bəli, birində də eyni şey tapmalıyıq, yenə də həmin sxemi verir, üçüncü dəfə də uşaq artıq bezir. Düz deyə, mən vəziyyətdən çıxmağı bacarıram, mən onu başqa cür yönəldirəm. Amma hamı elə deyil. Bax, siz 5-ci, 6-cı sinif ədəbiyyat dərsliyinə bir-iki dəfə baxın, bizdən nə istəyirlər? Ədəbiyyat artıq bədii zövq açılamır. Bax, mən onu demək istəyirəm. Müəllim üçün metodik vəsaitdən deyir. Baxın, mən sizə belə bir şey deyim, bəlkə bunu... Açılar canlıdır. Efirimiz, telefon nömrələrimizi görürsünüz. Telefon nömrələrimiz açıqdır. Mən müəllimələri istəyərəm, zəyin vursunlar. Bax, bizi izləyən orta məktəb müəllimləri varsa, əgər adınızın çəkilməsini istəmirsinizsə, problem yoxdur, heç adınızı söyləməyin. Zatən bir müəllimə zəyin vurdu, fikirlərini dedi, amma hamı elə dedi ki, konkret qadam 40 ilin dil ədəbiyyat müəlliməsi. Deyir, skemlərdə biləcəksiniz, bilmirsiniz ki, əskərimə mikrofonu, skemlər haradadır filan. Düşün səhvəlik dərsliyin, mən hansı skemini axtaraq? Hansı skemini axtaraq, indi zəyin vurar bildirdi səhvəni. Müəllimə vacib deyil filan səhvədə, amma sizin xəbəriniz yoxdur hansı səhvədə? Rövşana xanım. Ümumi bu, belə... Əzizim, icazə verirsiniz mi? İcazə verirsiniz mi? Mən bir dəqiqə Mərcan Klinikası haqqında danışın, sponsorlarımızı da biz pul ödəyirlər. Əsas odur. Bəs necə repetitorlarınız pul qazana bilir, müəllimləriniz pul qazana bilmir, bizim adımız çıxır. Əlbəttə ki, bilmirəm, əvvəllər var idi. Olur, məlumat başqa şeydir, amma anatomiya yox. Anatomiya başqa bir də... Var içərisində. İcazə olar mı? İcazə olar mı? Əlbəttə olar, buyurun.
Bir dəstik bərbat deyir, 40 ili məlimi dedi, mən demədim. Mən sadəcə çox əzadə nədir, belə çox narahatım. Bu ölkədə 500-dən artıq yeni dərslik yaranıb son 30 ildə. Bu qədər iş görülür. Deməli, bizim Azərbaycanda bir adam çıxmır ki, bax, bu dərslik yaxşıdır, ancaq bu nöqsanı var. Çıxan elə, çıxan, yaxşı ne işləyən yoxdur. Yaxşı etmək üçün, baxın, üzr istəyirəm, biz yaxşı valideyni isə, buna görə kimsə bizə təşəkkür etməməli. Bizim zaten borcumuz budur. Dövlətin öhdəliyi yaxşı dərsi yazmaqdır. İstəyirsiniz, indi başlayaq mı? Mən sizə tarix dərsi... İcazə verirsiniz, mən deyim sonra, buyurun, buyurun. Yaxşıdır deyə bir şey yoxdur. Yox, mən müsaadə deyəcəm. İnanın ki, yaxşı deyil. Baxın, mən sizə kulikum standartından deyim. Bəli. Tarix dərsliklərini, məzmun standartlarından biri şəxsiyyət yetişdirməkdir. Havis Məhəmmədə dərsi müəllifidir, mən də həmin müəlliflərindənim. Hansı bir dənə faktı deyə bilərsiniz ki, onu oxusa, alab ədəbiyyatdan olsun, dediyiniz xalq yaradıcılığından olsun, nağıllardan olsun. Uşaq bunu oxuyub, şəxsiyyət kimi formalaşacaq. Sizə misal gətirim, Türkiyənin həyat fən bilgisi kitabı var. Adam orada bir dənə, yox, fən bilgisi kitabı, fən bilgisi. Orada hamısı var. Mən sizə bir dənə söz deyim. Bizim 44 günlük zəfərlə başa çatan bu müharibədə biz faktları verməli deyil deyə orada elə bir şəxsiyyəti götürək ki, fərdi olaraq bir dənə onunla paraqraf yetərli idi. Və yaxud da ki, 6-cı sinifin tarixi, 10-cu sinifin tarix kitabında ümumilikdə minə yaxın fakt, hökmdar adı nələr-nələr var da, düzdür mü? Mənə o faktı, baxın, soruşaq özümüzdən. Bax, deyəcəm, çoxdan qutatdım. Mən də birisiniz. Mən də bəli, məzmun standartı budur da, mən neyiniyim? Mənə məzmun standartları değişməlidir. Biri standartı reallaşdıra bilməsin, standartı kim yazır, kim formalaşdırır? Mən sizə bir dənə söz deyim, tarix dərslikləri ilə bağlı və yaxud da ədəbiyyatla bağlı olsun. Biz şəxsiyyət yetişdirə bilmirik, biz faktı əzbərləyən və qəbul imtihanına hazırlaşan abituriyyət yetişdiririk. Bizə bu qədər fakt lazımdır, valla lazımdır. Manna'nın bütün ölçümlərlərini yazırıq. Manna'nın nə qədər Manna media? Mənə bir dənə adam deyinə, mən ona baxım, məsələn deyirəm, Amerikanın 1776-cı tarixdən bağlı kitablarına baxsanız, bir dənə adamın adını verirlər, faktı elə yazılır. Yox, faktlar var, orta məktəbin yaş xüsusiyyətləri. Məsələn, deyirəm, Finlandiyanın və yaxud da Hollandiyanın kitabından deyəcəm, biz Misir mövzusunda 6-cı sinifdə və 10-cu sinifdə piramidaların da hər şeyini az qala verdiyə, onlar nə edirlər? İndi artıq çox sadə verilir. Mən indi 11-ci sinifi qutaranı deyirəm. Hal-hazırda 11-də oxuyam, həmin kitablardan istifadə edibmi? Yeni kitablar demirəm, ha. Hal-hazırda 11-ci sinifdə məzun olub, sabah cəmiyyətə girən adam Misirdə nə deyib? Bax, piramida mövzusunu mən sizə deyəcəm, simvolik. Adam 6-cı sinif şərt olaraq deyəcəm, uşağına bu dərsi keçəndə palplastini götürür, deyir, bir dənə piramida qur və özün yarat. Bax, burada artıq gör nə var. Misal üçün, şərti olaraq, həndəsədə piramida mövzusunu keçəndə, riyaziyyat müəllimi onunla bağlı məlumat verir, texnologiya müəllimi ilə uyğunlaşdırır fənlər arasında inteqrasiyada ki, bax, bunu belə bax, hansı biriniz, sadə bax, 7 nəfərlikdə, siz də daxil edirik, 8 nəfər operator orada. Biriniz ağacı belə yandıra bilərsiniz, yoxsa yox. İbtidai icma quruluşda insanların etdiyini, indi hansı biriniz edə bilərsiniz? Piramida quraq da, gəlin, simvolik olaraq, ev tikə yox, bu bənnanın işidir. Təhsil və dərslik, şəxsiyyət yetişdirməlidir. Şəxsiyyət bilirsiniz nədir? Üzr istəyirəm, mənim fikrimi tamamlayım, deyəcəm. Bayaq İlham mənim düzgün dedi. Mənim övladım məktəbi 5-ci sinifdə oxuyur, Rövşənə xanım qızı qutarıb. Bu dəqiqə birimizin burada ürəyi geçsə, ilkin tibbi yardımı hansı biriniz göstərə bilirsiniz? Mənə burada, bax, şərt olaraq yıxılım. Dərslik bilirsiniz nə eləməlidir? Həyat üçün hazırlamalıdır. Sizin o kitabda elə, bax, indi təbiət kitabı olsun, həyat bilgisi olsun. Baxın. Biz ancaq faktları yığırıq və elə bilirik ki, biz yaxşı dərsi yazmırıq. Bizim kitablarımız yalnız yaxşı ensiklopediyadır, yaxşı informasiya mənbəyidir. Amma siz onunla nə vətəndaşı yetişdirə bilərsiniz, nə şəxsiyyəti yetişdirə bilərsiniz. Baxın, olimpiyadalar deyirsiniz də, biz hansı uşaqlar olimpiyada gedir ki, uğurlarınızda mən həqiqətən təbrik edirəm, böyük görürsünüz. Amma təhsilin məqsədi olimpiyada uşaq hazırlamaq deyil. Rövşənə xanım. Bir mənalı olimpiyada uşaq hazırlamaq deyil. Və pörüsü, bir dəqiqə, geç onu deyəcəm. Baxın, keçən dəfə bəh-bəhnə deyiriz, pisa, indi mən pörüsüdən deyəcəm. Pörüsü nəticələr açıqlandı da. Mən təhlil elədim və gördünüz. Azərbaycan şagirdinin 500, yox, üzr istəyirəm, oxuma bacarığı birisiniz nə deməkdir? Əşkə, mən buradadır, məzmun standartlar var. Birinci sinifdən 11-ci sinifə qədər ən əsas oxuma-anlama standartıdır, məzmun standartı. Sənin uşağın, gör nə gündədir ki kitabın.
oxuduğunu anlamır və dərk etmir. Bizim akademiyada, digər ərazi şeylər, yəni o tipli, oxuma bacarı fərqlidir. Bir zəngi qəbul edirəm. Fərqli deyil, valla fərqli deyil. Bir də tamaşaçın zəngin qəbul edirəm. Əgər sən oxuduğunu başa düşürsənsə, icazə verin, həmən cavab verəcəksin. Mənim sənin kitabında problem var. Alo. Yo, elə deyil. Alo, eşidirəm sizi, buyurun. Alo. Eşidirəm, müəllimsiniz. Buyur qardaş, eşidirik, danış. Buyur. Alo, bəli. Eşidirəm, müəllimsiniz. Alo, bəli. Bəli, nə gözəl, buyurun. Alo. Ay, eşidirəm, atam sizi. Qardaş, danışın, danış. Eşidirik. Nə müəllimsiniz? Görmürəm uşağı, televizyədə görmürəm. Ebi yoxdur, görəcəksiniz. Hələ, deyirik, görə bilirsən mi? Səsimi eşidirsiniz, ebi yoxdur. Hansı fən müəllimsiniz, hansı fən müəllimsiniz? Olur, olur. Amma biologiyada nöqsanlar, səhvlər çoxdur kitablarda. Aha, nə nöqsanı? Nöqsan odur ki, məsələn, mövzular düzgün fəsillərə uyğun bölünmür, verilmir. Fəsillərə uyğun. Yarpağı tökən bitkiləri verib, çiçək atan vaxtı, çiçək atan o bitkiləri verib, yarpaq tökən vaxtı. Sonra mikroskopun yazıb, bəzi kitablarda 7 hissəsi var, 9 hissəsi var. Bəzi hissələrin yazmıyırlar, sonra coğrafiyada gölləri verib. Siz indi hal-hazırda müəllimsiniz mi? Bəli. Neçə ilin müəllimisiniz? Neçə ilin müəllimi? 39 ilin müəllimi. Hə, deyək, 40 ilin müəllimidir. Yenə də çalışırsınız. Biraz da fikirlərinizi müəllim konkretləşdirə bilərsinizmi? Studiyamızda, yəni, belə deyək də, biologiya müəllimi əyləşir və... Biologiya müəllimi əyləşib, eyni zamanda həm də biologik kitablar dərslik müəllifidir. Təbiət, bəli. Lazımdırsa ondan sual verərəm, nöqsanları birbaşa deyə də bilərəm. Deyin, deyin, eşidirik. Bu biologiyada dedim ki, bu mikroskopun verib hissələri yarısını verib, yarısını verməyib. Aha. Mikroskopun hissələri düzgün verimlidir. Bir dənə 13-cü ildə dərsli bıraxılıb, 9 hissəsi yazıb, 15-ci ildə bıraxılıb, 7 hissəsi yazıb. Sonra fəsillər üzrə, mövzular düzgün verilmir. Payızda çiçəkli bitkilər yazılır. Çiçək atan vaxtı isə, yazda isə yarpaqlara tökən bitkilər haqqında məlumat verilir. Sonra 5-ci sinifli təbiət kitabının müəllifiyəm. Necə müəllifidir ki, bir ay yarımda dərs keçilir, amma kitab bir ay yarımdan sonra məktəbə gəldi. Orada da arda şəkillərdir. Mövzu haqqında geniş məlumatlar yoxdur. Gözümlə 5-ci sinifə şəkillərini göstərilər. Üçün elə bil ki, o birinci vaxtı məlluməsi deyə elə bilsən ki, şəkillərini nümayiş etdirəcək. Mövzular haqqında geniş məlumatlar verilməyib. Aha. Mən dedim, birbaşa söhbət edəyədim, qulaq asardır onlarla. Bəli, elə bil, sizə eşidir biologiya müəllimi, elə dərslik müəllifidir. Asmayın dəstəyi, mənə doğrudan məlumatı. Sadəcə 40 ilin müəllimləri zəng eləyib, problemi deyirlər, sıradan yoldan keçən adamlar deyil, yəni belə deyək də. Siz razılaşmırsınız, niyə razılaşmırsınız ki? Bir de icazə verin. Mikroskopun yarısı haradadır, deyir, kim yiyib, tərbiyəçi yiyib. Bir məsələ deyin. Mikroskopun yarısını yiyiblər. Bayaqları əsgər müəllim. Mikroskopun 11 hissəsi var, orada verib bir dənə 13-cü ildə bıraxıb 9 hissəsi var, 15-ci ildə kitabda yazıb 7 hissəsi. Bu nə oldu, azaldı? Bu kitablar hamısı belədir. Təkamül edici. Zəldiricəm. Buxarı. Deməli, mən bir... Doğrudan gülməli bir situasiya gəlmi, deyəsin, bu yarsan. Coğrafiyada, göllərin yazıb, bir hissəsin yazıb, bir hissəsi yoxdur. Qabaq Sovet dövründə deyirdik ki, biz buraxırıq bunları, müəllimin özəsə, müəllim də əlavə. İndi testdir, testdə əlavə bir şey dəqəm deyə bilmirik. Doğrudan çox biraz gülməli vəziyyəm, özümüzdə gülürüm. Təşəkkür edirəm, müəllim. Yox, asmayın dəstəyi, sizə sual verəcəyik. Çox xahiş edirəm, amma siz çox haqlı deyirsiniz. Sadəcə biz özümüz bilmirik nə cavab verəcəyik. Dinləyin, asmayın, xahiş edirəm. Deməli, mən müəllimin dediyi məsələlərindən deyim. Biologiya müəllimi cavab verir. 2004-cü ildə... Bayaqlar əsgər müəllim dedi, bir neçə nəsil dərsliklər yaranıb. 2004-cü ildə eyni həm müəllifi olan dərslikdə, tutaq ki, orada səhifə sayısı çoxudur və orada məzmun material da çoxudur. Daha sonra dərsliklərin təkmilləşdirilməsi altında, burada sadələşmə getdi və sadələşmə gedəndə bəzi mövzular getdi. Biz sadələşməni biraz fərqli anlayırıq. Yəni, hər hansı bir paraqrafı çıxardırıq, o paraqraflar arasında bəzən uyğunsuzluq olur. Bu, həmin dövrdür ki, həmin dövr bilavasitə nəşriyyatın, necə deyərlər, nəzarətində idi.
İndi onlar məsuliyyət daşımırdı. Yəni bu baxımda məsuliyyət onlardaydı. Amma indi konkret bu biologiya ilə bağlı, təbiət dərsindən bir də mikroskopla bağlı. Bir ay yarımdan sonra dərsi gəldi o dərsin məktəbə çatması. O dərsin məsələsi o deyək ki, qonaqlara aytdınız. Təbiət adı yoxdur jurnalda. Deməli, qalır mikroskopun sayı. Məsələn mən indi yenə də deyirəm, o 2013-2015, nə bilim, onu sayılarda da o mikroskoplarda hissələrini sayı. Əslində bizim problemimiz odur. Hal-hazırda bizim təbiət 5 və təbiət 6 dərsliyi var ki, təbiət 5 artıq kütləvi istifadədədir və təbiət 6 bu, necə deyərlər, pilotdadır, sınaqdadır. Bir mövzu deyəcəm, yəni insanla bağlı olaraq. Təbiət 5-ci sinifdə insana aid olan sistemlər sadə şəkildə izah olunur. Və burada təcrübələr var. Yəni, bu təcrübələri yerinə yetirmək üçün hər hansı bir xüsusi laborator şərait də ehtiyac yoxdur. Mən sadəcə bilməm, kameralar göstərilir, yoxsa yox. Məsələn, butulkalarla ürəyin klapanlarının, yəni daha doğrusu qulaq... Göstərim bunu. Burada, bəli, onların funksiyası, ürəyin iş prinsipi, bunlar hamısı sadə şəkildə müəllim tərəfindən sinifdə şagirdlərlə bərabər icra oluna bilər. Və bunun əlbəttə ki, metodik tövsiyə olaraq da, metodik vəsaitdə də qeyd olunur. Yəni, bunun üçün xüsusilə də son dərsliklər, hansılar ki, bilavasitə, indi müəllim də bayaqlar dedi, müəllimlərin seçilməsi və s. Biz o bu dərslikləri yazmamışdan əvvəl yalan olmaq, bir il onu gətiririk. Yəni, bir haradasa bir il əməllə başlı treyning keçdiyi biz yəni. Biz, çünki burada bizim xarici ekspertlər vardı. Biz yazırdıq, onlara göndərirdik, onların təklifini alırdıq. Və burada da məqsəd, hazır ki, təbiət dərsliklərinin məqsədi. Burada tək bilik kükləmək deyil. Burada bilik, bacarıq, vərdişlər, digər kompetensiyalardır. Sorğu əsaslı tədrisi, sorğu əsaslı öyrənməni yerinə yetirməkdir. Mən açığı deyim, bizim WhatsApp qrupu var ki, bu sınaq pilotda olan məktəblərin müəllimləri olur. Çox təəssüf ki, bayaqları xanım da deyirdi ki, biz bildiririk. Çox təəssüf ki, o WhatsApp qrupunda biz sadəcə kim KSG hazırlayır, kimdə filan KSG, yəni bu tipli suallarla və ya bu tipli şeylərlə qarşılaşırıq. Yəni çox təəssüf ki, ciddi mənada irad və ya ciddi mənada, necə deyərlər, fikir bildirən çox azdır. Amma fikir bildirib bizim də gözümüzdən, biz də insanıq da, bizim də nəzərimizdən qaçan, gözümüzdən qaçan məqamlar olur ki, biz onu qəbul edirik və düzəldirik. Konkret olaraq gəlir ki, hansı ki fəsillərə görə, əlbəttə ki, hər bir dərsliyin yazılmasının müəyyən bir konsepsiyası, müəyyən bir strukturu var. Məsələn, biz təbiət dərsliyində də verəndə, burada metodik fəsait olaraq müəllimə tövsiyə edirik ki, ola bilər, payız aydı, bəlkə çiçəkli bitkilər, payızda çiçəkli bitkilər var. Aydın, tamaşaçı aslında dərsdə et. Əziz tamaşaçı, təşəkkür edirəm. Məsələn, göstərir. Yəni, izah verirlər də. Onun standartı var idi. Bu, yeni yarandığı üçün, mən dedim, 2020-ci ildə Nazirlər Kabinetinin sənədi olanda standartlar olmadığı üçün... Standart olmadan kitab yazarlar. Xeyr, standartlarla bərabər kitablar hazırlandı. Standartda hanı olmadır? Standartlar artıq nazirliyə verilib təsdiq mərhələsindədir. Bu illəri... Kitabı siz sınaq olaraq göndərmişsiniz? Bəli, sınaq mərhələsindədir. Amma müəllimlərə göndərilib olur standart. Məzmun standartı olmayan kitabı... Heç bir halda siz pilot olaraq verilməzsiniz. Var, var. Biz demədiyik. Standartlar var. Haradadır? Müəllimlərə, sınaq keçirilən məktəblərin müəllimlərinə təqdim olunub. Kitab çap olunubsa, sınaq müddətində, sınaq müddətində olanlarda hamısında var. Harada yerləşdirdiniz? Və müəllimlərin sınaqda da, bu kütləvidə deyil. Baxın, dərslik yazılarkən öncə onun birincisi məzmun və alt standartları yazılır. Onlar hamısı var, Kamran müəllim var. Əziz qardaş, sən də bilirsən, mən də bilirəm ki, o standart yoxdur. Var, yazılandan sonra ona uyğun standarta başlamışsınız. Amma birinci standart varsa, gəlin yazaq görək, təbiət fənni 6-cı sinifin kurikulumun məzmun standartları varmı, yoxsa yox? Mən şəxsən onu da deyəcəm ki, var. İcazə verin, mən gətirim, göstərim. Göstərin, gətirin, göstərin. Şəhif bəy bir kəlmə desin, deyir, mənim dərs, mənim belə hekayələrimi elə salıblar ki, özüm oxuyuram, başa düşmürəm. Buyur, Şəhif. Mən onu misal üçün dedim, yəni əzbər bildiyim, mən özüm yazıçıyam da, əzbər bildiyim əsərlər olub ki, onlarla bağlı hətta müzakirələrdə olmuşuq, yəni tutaq ki, Mirzə Cəlildən, Axverdiyevdən. Bu hekayələrdən, kitabı Dədə Qorquddan, o günü bir sual var idi, mən də paylaşdım. Həm Qazan xanım bacısı nəvəsinin, nə bilim, qardaşı oğlunu, kürəkənin adı nə idi, təxminən? Bir dəqiqə, Şəhər bəy danışsın, indi bir dəqiqə aydınlıq etdirin. İcazə verin, bir dəqiqə. Dolaşıq suallar
Çox olur. Bəli, bəli. Ədəbiyyatla bağlı hiç vərəqləmişsiniz mi? Məsələn, ədəbiyyatınız. Çox bərbat vəziyyətdədir. Çox bərbat. Bəli, bəli. Buyur, əsgər mənim cavab verin. Bərbat vəziyyətdədir. Yox, mən indi konkret bir fakt deyə bilmirəm, amma nəyi deyirəm? Bax, məsələn, Azərbaycan şagirdi bu 30 ildə Məhəmməd Füzulini, Nizami Gəncəvini, İndi Mirzə Cəlil Axundovun özünü, yəni lazımı qədər tanımır. Uşaqlarda, yox, tanımırlar. Uşaqlarda Nizamiyə, yəni belə baxırlar, bu saqqallı kişi Nizamidir. Yəni uşaqlarda Nizamiyə qarşı bir antipatiya görmüşəm. Əvvəla tərcümə bərbad vəziyyətdədir, sovet dövrü olunub, indi onun günahı təbii ki... İndi kanı hardan alım o şairi? Nizami elə təqdim olun. Məsələn, mən özüm Faulkner deyirdi ki, yəni kitablar deyirdi, sizi xilas eləyə bilər. Yəni Azərbaycan yeganə məmləkətdir ki, burada kitablar da adamı xilas eləmir. Yəni gedirsən, mən məsələn Nizamini sətri tərcümədən oxudum. Tamamilə filologiyanı çox yaxşı oxumuşam orta məktəbdə. Testlə 25 sualın 25-ini də düz yazmışdım. Fantastik dərəcədə, yəni bunu beynimdə qalıb. Qafurun qəlbi poemasını bütöv əzbər bilirdim. Yəni çox qabiliyyətli olmuşam, müəllimim də yaşayır. Bu dəqiqə. Siz yanına getmirdiniz ki? Yox, yox. İndi yox idi, sonra nətər öyrəndiniz? İndi yox, o sovet dərsliyi idi. Biz nəfər var, həmin şeydir. Yəni bir, mən belə oxumuşam. İndi gəl, ancaq qulaq asında bir fikrimi qutarım. Ancaq həmin dərsliyin mənə öyrətdiyi Nizamini, Füzulini sonra özüm öyrənəndə gördüm ki, bunların bu adamlara dəxli yoxdur. Bunun nəinki dərsliyini yazan, ha, bunu tərcümə eləyən də bunu başa düşmür. Bax, problem buradadır. Mənim yadımdadır, biz məsələ qaldırdıq ki, xüsusən Nizami Gəncəvi, Nizami ilində bunun əsərləri yenidən tərcümə olunsun. Dedilər ki, vaxt yoxdur, belədir. Bir məsələyə mən vurğu salmaq istəyirəm. Bayaq dərsliklər problemi deyə Google-da bir gəzişmə elədim, gözüm qaraldı. Ən qorxaq saytlar belə, ən qorxaq adamlar belə vay şivən eləyir yəni. Bəli, vay şivən vay. Bu ictimai bir etirazdır, bunu görmək lazımdır. Hətta millət vəkilləri də bu məsələyə. Və bütün bunların fonunda, statistikaya bax, 4 milyard manat pul ayrılıb dərsliklərin çapına. 4 milyard manat. Yəni bu bilirsiniz nə deməkdir? Sizə göstərərəm statistikanı. Ümumi təhsilə, hər halda az pul deyil də. Bizim 5-10 il əvvəl Azərbaycanın büdcəsi 8-9 milyard idi, yəni. Bu ictimai bir etiraz var Azərbaycan dərsliyi ilə bağlı. Və biz indi elə danışmayaq ki, qarşımızdakı müəllimdir günahkar. Yox, mən sizi itham eləmirəm. Bütün bir sistem bununla məşğul. Müəllimələr zəng eləsin. Hətta bir nazirliyin işi də deyil. Tamam, buyurun. Nəsə demək? Bircə dəqiqə Nizami ilə bağlı müəllimin dediyinə mən bir fikir bildirim. Əzbərdə Nizami Gəncəvi müharibə illərində tərcümə olunubdu. Allah hamısına rəhmət eləsin. Səməd Vurğun da, Rəsul Rza da, Abdullah Şaiq də. Bundan sonra başqalar, Süleyman Rüstəm də. Sonra bircə axırıncı, son illərdə, 80-ci illərdə rəhmətlik Xəlil Rıza Sirlər Xəzinəsini yenidən tərcümə elədi. Qalan nəşirlər 72-73-cü ildə də sətri tərcüməni rəhmətlik Rüstəm Əliyev elədi. Rüstəm Əliyev eləyəndən sonra məsələ qaldırıldı ki, kim istəyirsə buyursun. Hamı dedi ki, mən Səməddən sonra Leyli Məcnunu necə tərcümə eləyəcəm? Qardaş, açıq gəlin danışaq. Orta məktəbdə Nizami Gəncəvi də, Füzuli də, Mirzə Cəlil də, Sabir də, Səməd Vurğun da kifayət qədər ətraflı öyrənilən söz adamlarıdır. Axı siz mən etiraz eləmirəm. Dərs saatları da var. Nizamiyə qarşı bizdə niyə o cür məsələ? Get uşaqlardan soruş. Nizamini sevən bir orta məktəb şagirdi tapa bilməzsiniz. Niyə? Bilmirəm. Elə təqdim olunur ki, uşaqlar Nizamini problem kimi görürlər. Allah billahı. Onu sevmək yoxdur. Mən analoji olaraq Mövlana'ya münasibəti deyərdim. Sorğunu kim apardı ki, Nizamini sevən yoxdur? Mən özüm soruşmuşam. Dəfələrlə. Uşaqlar. O iki adamdan soruşmuşsunuz. Çox yaxşı oxuyan uşaqlardan soruşmuşam. Tarixçilərdən soruşmuşam. Özüm tarixi qurtarmışam. Bəli. Biz ilk testləriyik. 92-ci ildə ilk dəfə testlə institutda girənləriyik. Bəli. İlk test nəsliyik. Özüm tarix müəllimiyəm, ixtisasçı, ancaq işləməmişəm. Jurnalistika və mətbuat sahəsində olmuşam. Yüksək balla tarix fakültəsinə girən uşaqdan tarixdə il hesabını soruşmuşam. Məsələn, Aristotel filanıncı ildə doğulub. Bu gündən nə qədər qədimdir? Onu hesablaya bilməyib. O, bax, o bambaşqa şeydir, o bambaşqa şeydir. Və bu yox kütləvi haldır. Siz bunu çoxlu adamlardan soruşun bilməyəcək. Siz söz adamısınız, qardaş. Siz söz adamısınız. Söz adamı Nizami haqqında bu fikri... Bilirsiniz ki, mən Nizami haqda demirəm, milyonlarla adam baxır. Dərsliyindən danışıram, Nizamidən yox. Nizami Gəncəvinin haqqında bu fikri demeyin, xahiş edirəm. Dərsliyindən deyirəm Nizami...
orta məktəbdə Nizami Gəncəvi də dedim, Füzuli də, Nəsimi də... Nizamini elə təqdim edirlər ki, uşaqlar Nizamini problem kimi görür. Necə təqdim ediblər? Diplomla, diplomla, diplomla uşaqlar öz arasında dayanan bir problem kimi görürlər. Nizamini, Füzulini. Təqdimat yaxşı deyil. Çünki o dərsliyi yazanlar Sovet dövründən qalan ənənələrlə Nizamini yaxşı bilmirlər. Nizami Gəncəvi... Gəlin burada dostlar, saxlayaq mövzumuzu, reklamlara keçək, xahiş edirəm. Nizami Gəncəvi... Dövlətin dərslik siyasəti mükəmməl olsa da bu siyasətin həyata keçirilməsi sayəsində müəyyən nöqsanların olduğu gizlin deyil. Xüsusən də dərsliklərin yazılması, hazırlanması sayəsində nöqsanlar diqqətdən yayınmır. Orta məktəb dərslikləri daha mükəmməl, daha əhatəli, beynəlxalq standartlara uyğun şəkildə yazılmalı, müasir çağırışlara cavab verməli olduğu halda, təəssüf ki, biz əksinə eşidirik, müşahidə edirik. Belə ki, tədrisdə dərsliyin və dərs vəsaitlərinin rolu şübhəsiz və danılmazdır. Məktəbin ibtidai pilləsindən başlayaraq şagirdə bilik və bacarıqlar dərsliklər əsasında öyrədilir. Tədris prosesində müəllimlərin istinad mənbəyi məhz dərsliklərdir. İstinad mənbəyində yanlışlıqlar olduqda isə artıq ciddi çaşqınlıq və fikir ayrılıqları yaranır. Xüsusilə söhbət ana dil və ədəbiyyat dərsliklərindən gedirsə. Ana dilimizin saflığını qoruyub saxlamaq, onu təkmilləşdirmək hər birimizin vətəndaşlıq borcudur. Bu işdə təhsil müəssisələrinin üzərinə böyük məsuliyyət düşür. Müşahidələr göstərir ki, övladı orta təhsil alan valideynlər bəzən dərsliklərin dilinin ağırlığından, tapşırıqların uşaqların yaşına və dünya görüşünə uyğun olmamasından giləylənirlər. Onların fikrincə, bunun nəticəsi olaraq uşaqlar dərsləri qavramaqda çətinlik çəkirlər. Dərsliklərdə uşaqlara verilən tapşırıqların dili və məzmunu Azərbaycan dili və ədəbiyyat dərsliklərində rast gəlinən vulqar ifadələr ekspertləri də narahat edir. Onlar düşünür ki, orta məktəb dərslikləri tək bilik öyrətmir, həm də uşaqların dünya görüşünün formalaşmasında, onların özünü ifadə bacarıqlarının təkmilləşməsində və ən əsası şəxsiyyət kimi yetişməsində müstəsna rol oynayır. Bəs bəzi müəllim və valideynləri, mütəxəssisləri dərsliklərdən narazı salan hansı məqamlardır? Deyilənlərə əsaslansaq, bu dərsliklərdəki nöqsanlar, tapşırıqlardakı anlaşılmazlıqlar, ara sıra dərsliklərə yol tapan vulqar ifadələr uşaqların təlim tərbiyəsində hansı mənfi nəticələrə səbəb ola bilər? Dərsliklərin yenilənməsinə ehtiyac duyulurmu? Bütün bu fikirlərə və cavabsız qalan suallara bugün qarşı-qarşıyanın studiyasında açıqlıq gətiriləcək. Mərcan Klinikasının baş sponsorluğu reklam arası. Allah, burada nələr baş verirdi. Demək, ayın 27-si sərgi olacaq. Mən bu həmişə demişəm, mən özüm dərs dediyim vaxtlarda da Kərpiç kəsən kişinin dastanı, ondan sonra Şərif çox yəni əsərlər yazmış, söhbət ondan getdi, amma mən onu dərsliyi kimi keçirdim. Həm də sinifdən xarici oxuyurdum, bütün uşaqları, bütün tələbələrimə məsləhət görürdüm ki, gedin Kərpiç kəsən kişinin dastanını oxuyun. İndiyə qədər mənim tələbələrim yazır ki, siz nə yaxşı bizə Şərif Ağayarı tanıtdınız. Ümumiyyətlə, Azərbaycan nəsrində Şərif Ağayar doğrudan da çox parlaq bir imzadır. Bəlkə siz oxumusunuz, bilmirəm. İndi nə qədər Şərif Ağayar imzası Azərbaycan bugün nəsrində, bugün deyək ki, bir 50 ildən sonra Azərbaycan ədəbiyyatı öyrənsə, mən bunu tam məsuliyyəti edirəm, özüm ədəbiyyat adamı olduğum. Şərif Ağayar nəsri bugün, belə deyim də, ən parlaq nəsrlərdən biridir və inanın ki, mən sevə-sevə, məmnuniyyətlə bütün gəncliyə, sinifdən xarici oxuyun, bilmirəm, var, yoxdur, ümumiyyətlə, uşaqların vaxtı varmı oxumağa, uşaqlar BZB oxumaqdan, yoxdur, yüklənib, o qədər yükləniblər ki, uşaqların vaxtı yoxdur, IELTS-a gedən, SAT-ə gedən, nə bilir, ora gedən, hara girsələr, tək bir yerə girib oxusunlar, ya da canlarını qutarıb çıxıb getsinlər. Birisi, bugün uşaqlarda bir yerə buraxın. Xoş sözlər üçün çox sağ ol, amma gəlirlər bizim sərgilərimizə, az yaşlılar da gəlir, bəli. Deməli, gəlirlər, oxuyurlar. Biz 27-si, deməli, may və 4 iyunda İçəri şəhərdə, ilk dəfədir ki, artıq İçəri şəhərdə belə bir möhtəşəm kitab bayramı olacaq. Azərbaycanın müstəqil nəşriyyatlarından ibarət, təbii ki, qanun nəşriyyatı da orada olmaq şərti ilə, çox möhtəşəm bir sərgi olacaq. Bizim nazirliklər də orada təmsil olunacaq. İçəri şəhərdə. İçəri şəhər, Qoşa Qala qapısından başlayacaq. Zərdabı meydanına qədər, bütün o yerlərdə... Bəli, indi yəqin ki, şeylər var da, parklar falanlar var məncə, orada bir neçə mərtəbəli parkovka var. Bazı içəri şəhərdə avtomobil saxlamaq, bir də girirsin 2-3 saatdan sonra 5 maat, 6 maat pul ödəyirsin. Hə, demək, avtomobilsiz gəlin də, metronun da yanıdır. Ən rahatı o da, həm də gəzərsiz oralarda. Gözəl bir kitab bayramıdır, çox gözəl, yəni orada xarici müəlliflər də var, İrlandiyanın tanınmış yazıcısı var, Türkiyədən tanınmış yazarlar gələcək, online
tədbirlərimiz olacaq. Çoxlu paneller ve müzakirələr var, çoxlu. Oxumaq istəyənlər. Yəni bütün günü orada foto evi də, deməli ümumi səhnədəki açıq havada qurulub. Hamısında tədbirlər olacaq. Bizim tanınmış xalq yazıçılarının da imza günü olacaq, gənclərin də olacaq. Neçə gün olacaq? 9 gün. 27-sindən 4 iyuna qədər. 27-si 4 iyuna qədər. Bəli, 27-si saat 2-də rəsmi açılışdır. Deməli, bütün saatlarda demək olar ki, tədbirlərimiz var və orada bir statistika sizə deyim ki, 70 mindən artıq kitab çeşidi təqdim olunur. 70 mindən artıq bütün mövzularda var, uşaq bölmələri ayrıca var. Bundan əlavə orada əl işləri satan adamlar olacaq, sənətkarlar olacaq. Yəni bu cür çox maraqlı aynı bir şey planlaşdırmışıq. Bütün Azərbaycan xalqını kiminsə vaxtı varsa, hətta vaxtı olmayan da vaxtı elib gəlməlidir. Bir dənə şey deyim, bizdə adətən şəkillər olanda ki, hansısa bir yerə şəkil qoyasan, adamlar ya toyda olur şəkilləri, ya da təsadüfən haradasa da, Azərbaycan insanının kitab olan yerdə şəkilləri demək olar ki, azdır. Hətta bəzən bunu şey hesab edirlər ki, bu özün göstərir falan. Qoy kitabla özün göstərsin də, avtomobildənsə, nə bilim, qızıldansa, bahalı paltardansa, restoranlardansa, yəni yediyin yeməkdənsə, içdiyin içkinin markasındansa kitabla görünmək daha gözəldir. Ən azı içəri şəhərə kitabla şəkil çəkdirmək gəlmək lazımdır. İnşallah, hamımız gedirik. Övladları ora gətirmək lazımdır ki, o ortamı ümumiyyətlə görsünlər. Bir kitab, mən Tehran kitab sərgisində oldum, bir də 2008-də Tehranda oldum, ondan əvvəl 2002-də TÜAP-da, İstanbulda kitab sərgisində oldum. İlahi, mən o sehrin içinə girdim. Biri sən kitab planetini elə bil düşürsən də, insan o auranı mütləq hiss eləməlidir. Hətta kitab almasan belə, heç bir işin olmasa belə bir dəfə oranı gəzməlisən. Aydındır, təşəkkür edirəm. Hər kəsi dəvət edirəm. Hər kəs 27 çərşək. Deməli, telefonlarımız susmur. Redaktor söylüyür ki, ancaq müəllimələr zəng eləyən və çox narazıçılıq bildirirlər. Mən bunu bildirməliyəm, çünki o operativliyimiz və qərəzsizliyimiz, vicdanlı olmağımızı bilir. Çünki müəllimələr hamısı xəttə, dayanmadan zəng eləyir, bir müəllimə də telefon xəttindədir. Alo. Alo. Salam, Meleykim xanım. İstəsəniz təqdim etməyə bilərsiniz özünüzü, başa düşürəm. Adınızı söyləməyin, amma nə müəlliməsiniz? Hansı fəndən dərs deyirsiniz? Coğrafiya müəlliməsi. Coğrafiya müəlliməsi. Neçə ilin müəlliməsisiniz? 2 ildir coğrafiya fəndə tədris edirəm, gənc müəllimlərdən. Bir şey var ki, gənc müəllimləri, məsələn, bir mövzunun... Rahat danışın xanım, biz sizin səsinizi rahat eşidə bilmirik. Buyurun. Bir mövzu haqqında, məsələn, deyim, coğrafiya dərsliyində 6-cı sinifin kitabını dəyişdirdilər, yenilədilər, əla, çox xoşumuza gəldi. Bu il yeni kitab bizə göndərdilər, yəni 7-ci sinifdə dərs dəyişəcək, yeni kitab gələcək falan, yəni heç bir dəyişiklik olmadı. Konkret bir-iki fikir dəyişildi falan, yəni heç bir dəyişiklik yox, eyni formada dərslik təkrar gəldi. O, mənə bir şey maraqlıdır ki, bir mövzu, məsələn, dünya okyanı və onun hissələri, biz bunu 6-cı sinifdə keçirik. Təzədən bunu 7-ci sinifdə keçirik. Bu uşaq nə qədər körfəz falan şeydir, yəni boğaz yenə həmin tərif, həmin sözlər, söz yığını kimi də, yəni bunu 6-da da keçirik, 7-də də keçirik, müəyyən müddət, 10-cu sinifdə də məsələn keçirik, eyni şeyləri təkrar-təkrar. Bezdirici olur yəni uşaq. Bu bezdiricinin məsələsi bayaq zəng elə dilə dəvət məlumdə deyilir. Bir mövzu düşür, kitaba 6-cı sinifdə keçirirdi, ətraflı öyrənirdik. Və getdikcə mövzular başqa-başqa mövzularla davam edirdik dərsliklərə. Xanım, bir dəqiqə asmayın, baxın. Amma bu belə ki, partalara bölmür. Heç bilmək olmur ki. Yaxşı. Bu ki, 40 ili müəllimlər idi narazı, bu ki, gənc müəllimdir. O da narazıdır. Yox, müəllimə bilməlidir ki, xəttin... Orta nəsin zəng eləsin? Rövşənə xanım. Bu da qəbul eləmək. Xanım, asmayın dəstəyi, təşəkkür edirəm. Əskər xanım, buyurun. Mikrofon xahiş edirəm. Eşitmirəm. Müəllimə bilməlidir ki, məktəbdə... Günah müəllimlərdədir. Fən... Yox, müəllimdə deyil. Müəllimləri günahlandırmıraq. Qətiyyən, qətiyyən. Yox, icaza verin deyək. Deməli, müəllim bilməlidir ki, təhsilin məzmunu müxtəlif fənlər üzrə. Xətti prinsip deyilən bir prinsip də var. Məsələn, 5-ci sinif Azərbaycan tarixini misal çəkəcəm. Yəni, orada bütün tarix haqqında ən vacib məlumatlar gedir, informasiyalar. Sonra keçir 6-cı sinifin Azərbaycan tarixində onun müəyyən hissələri orada yenə təkrarlanır. Yuxarı sinifə gəldikcə 9-a qədər müəyyən mövzular yenidən təkrarlanır. Məzmun xəttləri ilə. Məzmun standartları bu şəkildə. Və nəhayət 10-cu, 11-ci sinifdə o mövzular yenidən daha dərinləşmiş formada şagirdlərə sistem şəkildə... Yəni, coğrafiya da belədir, ədəbiyyat da belədir, ədəbiyyatın da.
5-ci, 6-cı sinifdə keçilən mövzular 7-ci, 8-də də var, 9-da da, 10-da da, 10-11-də isə tamam. Cavab verildi. Xətti prinsip budur. Bu xətti prinsip. Təşəkkür eləyirəm. Çox sağ olun. Doktor, sizin fikriniz var mı? Buyurun. Bu bayaqdan. Əlbəttə ki, fikrim var. Rövşənə xanım. Müəllim o dəqiqə görə çox nevroz oldum. Müəllim xoşu gəldi. Yo, içərimdə çox suallar doğurdu özüm üçün. Demək, bizim təhsilimiz təbii ki, müəllim qeyd etdiyi kimi yenidir. Müstəqilliyimiz yenidir, 30 ildir. Heç bir kitablarımız yox idi, yeni yazılıb. Amma təbii ki, iş olan yerdə problem olur. Problemlərimiz var, yavaş-yavaş həll olunar inşallah. Amma müəllimlər narazı, valideynlər narazı, şagirdlər narazı. Axı bu narazılıq kütləvi şəkildədir. Yəni, bayaqları Kamran müəllim çox düzgün qeyd elədi ki, bir nəfər 300 bal toplaya bilməyib. Bu hansı təhsilin göstəricisidir? Sizə aid deyil, ha? Yox, təbii ki. Yəni, və yaxud da ki, bu uşaqlar 90% repetitor tərəflərindən hazırlanıblar. Hamısı, 99%. Yəni, bəlkə də 90-dan da yuxarı. Yaxşı, bunları hazırlamasalar, orta məktəbin göstəricisi nədir? Bəli. Ya, bunlar 50 baldan aşağı toplayacaqlar. Məqsəd nədir ki, bu uşaqlar oxumasın. Yüksək bal toplamasınlar, universitetlərə qəbul olunmasınlar. Siz bu universitetlə bu il nə qədər bilmirsiniz? Yəqin ki, 700 bal olardı, elə düşünürəm. Yox, nə qədər? 100-dən yuxarı. Sənəd veriblər, bəli. Bilmirəm, yəni Kamran sən də bilmirsən, bu universitetinə nə qədər sənəd veriblər? Bunun üçün bir şərait yaratmaq lazımdır. Tamam, razıyıq. Biz burada oturub müzakirə edirik, bu kitablar yaxşıdır, yeniliklər var. Yaxşı, bu müəllimlər də zəng eləyirlər, öz narazılığını bildirirlər. Əgər onda problem müəllimlərdədir. Əgər o müəllimlər bilmirsə, o müəllimlər o mövzuları bilmirsə, yaxşı, onda hansı şagirdin yetişməsindən biz danışırıq? Müəllimlər zəng eləyirsiniz. Ülviyə qoş müəllimləri, bayaqdan deyanmır telefonlar. Müəllimlər, tarix müəllimləri, bax tarix, buyurun, Afiz müəllim. Təşəkkür edirəm. Sağ olun. Deməli, belə bir söz var. Uğur təcrübə isə kobud səhvlərin nəticəsidir. Bəli, razılaşaq ki, bütün işlərdə olduğu kimi bu sahədə də qüsurlar var. Və mən həqiqətən dünyanın bu dərsliklər sahəsində, təhsil sahəsində tarix üzrə dünyada gedən araşdırmaları həqiqətən izləyirəm və bu məqalələri oxuyuram. İnandırım sizi, çox oxşardır və dünyada bu tendensiya gedir. Hətta Avropanın inkişaf eləmiş ölkələrində belə, yəni böyük dövlətlərdə belə eyni, baxırsan, problemlər oxşardır. İndi bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Bəli, qüsurlarla yanaşı müsbət tərəflər də var. Hörmətli Kamran müəllim bayaq çox yaxşı bir məsələyə toxundu. Bəli, dərsliklərin məqsədi həqiqətən şəxsiyyət yetişdirməkdir. Məsələn, bu misalla bizim 5-ci sinif, 5-ci sinif şagirdlərinlə bağlı dərslikdə Natiq Qasımov haqqında Azərbaycanın qəhrəman əsgəridir 1992-ci ildə. Azərbaycan bayrağı uğrunda tək başına döyüş yoldaşları şəhid olur. Bayrağı komandir tapışır ki, bayrağı düşmənə verməlisən. Və o Xocalıdan olan əsirləri xilas eləmək üçün son gülləsinə qədər döyüşür və Xocalıdan olan əsirləri güllələməklə hədələyir düşmən və buna görə təslim olmağa məcbur olur. Və bunu mən dərsliyə yazarkən mən bunu araşdırdım. Azərbaycanda həqiqətən çox az adam bunun haqqında məlumata malik idi. Və bu cür qəhrəmanı, yəni biz dərslikdə verdik, çünki bugünün şagirdi sabahın əsgəridir, sabahın mühəndisidir, sabahın həkimidir, sabahın müəllimidir və hüquqşünasıdır. Gələcəyimizdir, sabahımızdır. Eləcə də Mübariz İbrahimov, milli qəhrəman və onun döyüş yolu haqqında və aprel döyüşlərində həlak olmuş qəhrəman döyüşçülərimiz, milli qəhrəman Murad Mirzəyi. Bu Zəfər tarixi kitabına saldırır. 5-ci sinif hələ. Zəfər tarixində də var. Samid İmanov, Pəncəli Teymurov və digərlər adlarını çəkmədiyimiz bunların döyüş yolu haqqında var. Necə döyüşçüləri qəhrəmancasına həlak olduqlar. Və şəxsən bir Azərbaycanı olaraq yox, bir tarix müəllimi olaraq bütün dünyanın tarixini araşdırıq. Valla dünyada belə qəhrəmanlar yoxdur və belə tarixi şəxsiyyətlər yoxdur. Ya, bu, belə deyək də, şirtmə deyil, həqiqətəndir. Və bir məşhur söz var, Bismarck'dan soruşurlar ki, siz Fransız üzərinə necə qalib gəldiniz? O deyir ki, Alman müəllimi Fransız müəlliminə qalib gəldi. Yəni, əslində biz, bəli, tənqidimiz haqlıdır, amma bu müharibədə, belə deyək də, döyüşənlər həm də Azərbaycan təhsilini yetişdirdiyi əsgərlərdir. Nə qədər mükəmməl silah olursa olsun, onu istifadə eləyə bilməyənlər olduqda... Amma fikir yarandı ki, yaxşı oxumayan uşaqlar elə getdilər. Və yaxud, yox, o yanlış bir tendensiyadır. Amma Şərif ağa yerdir ki, elə eləyidir. Bir də bir şey var,
Axı təhsilin məqsədi yalnız riyaziyyatçı, alim yetişdirmək deyil, vətəndaş yetişdirməkdir. Yəni o demək deyil ki, o pis oxuyan uşaqlar kənara atılmaq. Bir sual verim, niyə lap bu bizim irsimizdən, qanımızdan da gəlir. Uşaqlar çıxıb getmək istəyirlər. Nə səbəbə? İncə məqamat olmaq, Ruşara xanım. Bu çox həssas məsələdir. Bir misal deyim. Biz bütün müharibə həm də ona görə dəhşətlidir ki, biz bütün yaratmazlıqlarımızı bu cür həssas mövzularla kompensasiya eləməyə çalışırıq. Qapadırıq üstünü. Yəni təhsilin məsələsi, o igidləri tanımaq lazımdır, amma ondan əvvəl çox vacib şeylər var. Onlar bu vətən uğrunda ona görə şəhid olublar ki, bu yerdə qalanlar yaxşı yaşasın, həqiqəti öyrənsin, yaxşı təhsil alsın, repetitor ümidinə qalmasın, təhsil haqqı ödəmədiyi üçün universitetə tutmaq məcburiyyətində qalmasın, onlar ona görə şəhid olublar. Siz onları təhsil problemlərinin üstünə çəkib problemləri haqq qazandırmağa çalışmayın, xahiş edin. Siz tək yox, Azərbaycanda belə bir tendensiya var. Yəni, mövzu arxasında gizlənmək, qarşıya bir şəhid mövzusu qoyursan, müqəddəsdir, toxunulmazdır. Onun arxasında girib, mən sizə görə demirəm, ümumi müharibənin gətirdiyi fəlakətlərdən biri də budur. Onların ruhu qarşısında hamımız başa əyirik. Amma bizim problemimiz bu deyil. Şərif müəllim, dediyiniz üzr istəyirəm. Əsgərliyə gedən adamlarda adətən instituta girməyən uşaqlar olur. Yaxşı oxumayan uşaqlar olur. Şərif müəllim, dediyinizi bir söz deyim. Biz bunu belə görmüşük. Mən bunu dərsliyə yazarkən... Zabitlərimiz var, hərbidə qalan. Mən sıravi əsgərlərdən danışıram. Bunu dərsliyə yazarkən bir məsələni ona görə qeyd edirdim ki... Bugün uşaqların 99%-i bilmək istəyirsinizsə, bilmirsinizsə, mən deyim, bilin. Xalqın içindəyəm, mən bilirəm. Bilməyənlər bilsinlər. Bilib etiraf eləməyənlərin öz işidir. Azərbaycanda uşaqların çoxu həm də hazırlığı ona görə gedirlər ki, universitetə girib əsgəriyə getməsin. Bu da bir reallıqdır. Bundan qaçmaq olmaz. O cəmiyyətin özü. Prezident özü də elan elədi ki, biz səfərbərlik deyəndə qeydiyyatı adamlar çox az gəlir. O bizim ancaq sonra artıq, yəni deməyim odur ki, bu məsələlərin təhsilə aidiyyatı yoxdur. Orta məktəbi qutaran övladlarımız şəhid olub deyə tənqid eləməməliyik məsələ. Yəni bizim cəbhəmiz təhsildir. Bizim cəbhəmiz təhsildir, biz burada qəhrəmanlıq eləməliyik. O şəhidlər ona görə ölüblər ki, ona görə vətən uğrunda ona görə şəhid olublar ki, burada səhiyyəmiz, təhsilimiz o qədər gözəl olsun ki, yerdə qalanlar rahat və firavan həyat yaşasın. İndi bir məsələni deyim sizə, madam deyirsiniz, Kişor Mahbubani var, Singapur alimi. O, Singapur bilirsiniz də, dünya təhsilində də öndədir. Amma o, yalnız dünya təhsilində öndə getmir. O, deməli, Cənub Şərqi Asiya ölkələrinin inkişaf səbəblərini götürür və 7 sütunda birləşdirir. Biz də bilirik, müəllim. Mən sizin o fikrinizlə bir mənalı razıyam ki, bütün sahələr bərbad vəziyyətdədir. O, dəvədən soruşurlar ki, haram əyridir, düzdür deyir, haram düzdür ki, əyri olan yeri göstərim. Azərbaycanda problem bütün sahələrdə var, eləcə də təhsildə. Aydın, təşəkkür edirəm. Kəmran, buyurun, siz dinləyək. Bir dəqiqə icazə verin, Kəmran bəyə dinləyək. Bu nümunələrin əlavə edilməsi əladır. Amma mən tarixlə bağlı, özünüz də bilirsiniz, indiki elmi tədqiqat dərəcəmdə hər bir şey. Amma mən sizə bir şey deyim, əslində tarix dərsliyi necə yazılmalı idi? Birincisi, hal-hazır ki, məzmun standartı və fən kurikulumları ciddi şəkildə dəyişməlidir. Və şərti olaraq mən sizə bir söz deyim, Roma mövzusunu keçirik, fərqi yoxdur, Sezar deyirsiniz. Siz avtomatik dövrlər arası əlaqəyə göstərib. 44 günü vətən müharibəsindən, birinci vətən müharibəsindən, şərt olaraq deyirəm də, bir müharibə var. Pompeydən danışırsınız, yürüşlərdən. Həmin vaxtı müasir dövrlərlə əlaqələndirməliyik ki, bax, şəxsiyyəti siz bulub 5-ci sinif uşağı yaş olaraq götürün, 10-11 yaşlıdır və yaş psixologiyası, psixologlar və pedagoglar bunu bilirlər ki, hansı yaşda biz şəxsiyyəti necə formalaşdıra bilirik. Gəlin, bir misal deyəcəm sizə, bu reallıqdır. Azərbaycanda 2005-2008-ci illərdə Qurtlar Vadisi adlı bir film tarixi, Türk filmi. Bütün gənclərimiz kimi oxşamaq istəyirdi? Polat Əramdara oxşamaq istəyirdi. Aydındır mı? Deməli, bizim vətəndaşımızın, bizim 4432 orta təhsil məktəbimizdə 1,6 milyon şagird var. 1,6 milyon şagird bizim hər birimizin ailəsindən çıxır. Və bugün məktəbə gedəndə, bax, yolda getdiyiniz yerə bir dənə uşağı saxlayın, soruşun ki, tarix fənnindən hansı şəxsiyyəti oxşamaq istəyirsiniz? Mənim bundan bağlı tədqiqatım var. Mən indi hər hazırda təhsil idarə olunması üzrə ayrıca qayıdım magistr dərəcəsini ona görə oxuram ki, buna görə. Baxın, biz tutalım, şərti olaraq mən deyirəm, hal-hazırda fən kurikulumları və fən məzmun standartları dəyişməlidir. Bizim dərsliklərimizin məqsədi tamam fərqli olmalıdır. Amma mən bir də deyirəm, onun üstündə bir də təhsil qayıdacağım ki, biz bu günləri nə yetişdirmək istəyirik? Evinizdə usta işlədirsiniz, görürsünüz ki, insan bacarmır da, amma biz ona fizikanı yaxşı öyrətsəkdir məktəbdə minimum, o daha yaxşı ola bilərdi. Yəni, bugün məktəb cəmiyyət üçün kadr hazırlayırsa, bunun başında dərslik gəlir. Bunu etiraf edəyəmizin işidir. Mən də dərsliyə yazanda deyirəm ki, Rövşənə xanım,
bize deyir ki, indi hafızdan uzun müddət dərsi 122 səhifəyə bunu çatdırmalısan. Ha, bəlkə mən bunu 80 səhifəyə daha yaxşı edəcəm. Ha, bəlkə mən 150 səhifəyə daha yaxşı yazacağam. Mənə deyir, yox, mütləq şəkildə 122 səhifədə dayanmalısan. Maliyyə məsələsidir. Bilirəm maliyyə məsələsidir, düz deyirsiniz. Amma bu düzgün deyil. Deyir ki, üzr istəyirəm, 6 aya dərsliyi yaz təhvil ver. Yarımçıq hamiləlikdən dünyaya gələn uşaq xəstə olacaq da. Bir kitab yazmaq üçün ən azı Rusiya təcrübəsini deyirsiniz. Dərslik 3 il, 4 il, 5 il işləməlidir. Bax, dərslik hansı komplektlərdən ibarətdir? Onun çap materialları var. Bir də görsən, qopdu. İçinin məzmunu, şəkillər, oradakı şriflərin ölçüsü. Yəni, mən buna qədər içərisində girərəm ki, bizim dərsliklərimizi Türkiyədə təcrübələr, hafizə məsələ bilmək, siz o dərslik seminarında bayrıca yoxsa bilməm, yox, Türkiyədə mütəxəssis gəlmişdi. Bizim dərsliklərimizi saldılar distura, belə deyək, yoxlayaq. Bir paraqrafdakı məzmunun ağırlığı, informasiya yükü şərti olaraq 5-ci sinifler üçün yazılmış kitab. Əslində, 9-10-cu sinifler üçün yazılmış kitab idi. Kifayət qədər ağır idi. Mən yenə də deyirəm, 10-cu 11-ci sinifdə genişlənmişi deyirsiniz. İnanın, mən tam səmimiyyətimlə deyirəm, tarix adına deyəcəm, 5-ci sinifə çıxırıq, ümumi informasiyadır. 6, 7, 8, 9-cu sinifin 4-cü materialını 2 ilə verməklə heç vaxt dərinləşdirmirik biz. Əksinə, daha da qısaldırıq və öldürürük onu. Biz, mənə görə 9-cu sinifdə tədris proqramı başa çatmamalıydı. Biz indi 9-da qutarırıq, tarix Bilirsiniz necədir? İcbari təhsilin məqsədi o deyil ki, hər şeyi bilməlisiniz. Buna qədər İcbari təhsilə görə deyil. Təşəkkür edirəm. Vaxtımız çox yetirmiş. Rövşanım, bayaq mən verilişin əvvəlində dərslik siyasətindən danışdım. Dərslik siyasətindən danışdım, amma fikrimi tamamlaya bilmədim. Deməli, təhsil siyasəti Təhsil Nazirliyinin dərslik yazmaq üzrə görəcəyi işlər sistemidir. O, ortalama normal yazılıbdır. Amma orada dərslik necə yazılmalıdır, yoxdur. O, ayrıca bir sənəd olmalıydı. Bugünlərdə Nazirlik 10 il əvvəl də, 15 il əvvəl də, indi də deyir ki, biz Azərbaycanda dərslik yaza bilən müəlliflər tapa bilmirik. Təlimlər keçirik, neynirik, neynirik, amma ortalığa çıxarda bilmirik. Xüsusi, ayrıca bir yol xəritəsi kimi, xüsusi bir konsepsiya hazırlanmalıdır. Dərslik necə yazılmalıdır? Dərslik yazılması haqqında. Mənə şəxsən rast gəlmə, əgər o kitab varsa, onda müəlliflər nə bu qədər səhvlərə yol verirlər? Aydın da bu kitablar haqqında qısa məlumat verir, bir dəqiqəmiz var. Yekunlaşdıra bilmək üçün vaxt dardı və söhbət o qədər genişdi, biz növbət həftə davam edirik. Əsr sahəsində də problemlərimiz daha çoxdur. Deyək mi? Deməli, Təhsil Nazirliyi son illərdə, artıq 2016-cı ildə bayaq xatırlattıq ki, Nazirlər Kabineti qərar qəbul edib, ehtiyat dərsliklər hazırlanması məsələsi. Artıq bu istiqamətdə kifayət qədər işlər görülübdür. Deməli, 1-ci, 4-cü siniflərin dərslikləri 1-3-cü sinifin Azərbaycan dili dərsliyidir, sonra ingilis dili dərsliyidir və riyaziyyat dərsliyi, həm də rus bölməsi üçün olan dərsliklər. Məktəblərdə geniş şəkildə tətbiq olunur. O ki, qaldı 4-cü sinifin dərslikləri sınaq müddəti bu il bitib və payızdan 4-cü sinifin dərslikləri də həmin dərsliklər Riyaziyyat, Azərbaycan dili, həm Rus bölməsi, həm Azərbaycan bölməsi üçün istifadəyə veriləcək. Hazırda biz 6-cı sinifin dərslikləri üzərində iş aparırıq. 5-ci sinifin təbiət dərsliyindən, 6-cı sinifin təbiət dərsliyindən hörmətli Rəşad müəllim geniş məlumat verdi. 6-cı sinif üçün hazırda təbiət dərsliyinin davamı olan coğrafya, fizika, sonra biologiya, bir də kimya dərsləri artıq hazırlanır. Əskəm, təəssüf edirəm vaxt yekunlaşır. Bu mövzu genişdir, amma inşallah növbəti həftə davam etdir. Biz zaten mövzuları zəncirvari davam etdiririk, çünki genişdir. Vaxt çatır, mən təşəkkür edirəm sizə. Çox zəyinlər bir siz nə qədər idi? Rövşənə xanım, özür istəyirəm. Növbəti bir verilişi ali təhsil əlaqəli dərsliklərə, ali məktəbin dərsliklərə 100 dəfə buradan pistir. Görüşəcəyik, qarşı-qarşıya baxdı, amma bu mövzunu davam etdirəcəyik gələn həftə.